Hə. 22, Başla, 27. başlayaq. De görüm mənə dovşan nədir? Nə mənim? Dovşan baş... Nədir? Rabbit. Rabbit. Düzdür. Yüngül. Nə? Yüngül baş... Hə. L, L, cıhıtı. N yoxdur, N yoxdur. Bir də de. L, cıhıtı. Nətər oxunur? Light. Ağır. Mən ağır. Ağır. Nədir? H-dan başlayır da. Keçmişik. Keçmiş bu sinonimlərdir. Anton. Ağır. Hə. E, H, hey, hə, yarı. heyvi. Heavy. Nətər? Ya, bu Y yazır. Düzdür. Ləng yavaş. Həmən. Ləng. Strong. A. Ləng yavaş. Strong özü. Nə idi? Sl, Slow. nətər yazılır? Strong. Slow var. Slow. Müqayisə dərəcəsi. Mən müqayisə dərəcəsi. Müqayisə dərəcəsi. O axırlarda belə bir çaşıram. Axırlarda. Hə? Comparative. Hə, comparative. Yaxşı, daha güclü. Strong. Ə. Strong. Strong güclüdür. Strong ə daha güclüdür. Daha yaxşı. B, Nətər yazılır? B, T, T, B, E, E, T. Bir dənə E, T, T, E, R. Yaxşı, becərmək. Bizə grov. Grov mənim. Grov. Nətər yazılır? Grov. Mən G, R, O, W. Q yox, G. Ana. Anamam. Ana. Nənə, nəm yaş. Nəm yaş, vet. Nətər yazılır? W, E, T. Ey, W, E, T. de görüm mənə. Boş. Boş mənim empty. E, M, P, T, Y. Düzdür. Çirkli. Özü yer tapamırsan, Əziz ağa. Mən Oturmuşdun da yerində. Niyə durdun gəldin bura? Ya otur burada. Mən çirkli, Aha, baş, Ver bura, ver bura. Bildiyim sözləri yadıma başlayım. Deyir, T, Y. düzdür. De görüm mənə dolu. Full. Düzdür. Təmiz. Təmiz, təmiz, hadi, clean, clean, Düzdür. Yer. yer, yer, Aha. Space, Is. Space. space, Nətər yazılır? space, Yox. space, Spa. spade, Qısaqol köynək. Qısa qoyulu t-shirt, Nətər? T, S, H, Y, T. Düzdür. Təmiz, səliqəli. Təmiz səliqəli, Ta, ta, T, D, Y. taydı, ay sağ ol. Ütüləmək. Ütüləmək, Ütüləmiş mən nə deyirlər ona? Ayə. hə, iron, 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 Yazılır, deyilir ayə. ayə. Asmaq. Mən asma, nədir, hanıcı, Nətər deyilir? O da yəni ikisini də. İkisini də de. Qatlamaq. Fold, fold, Asılqan. hunger, hunger. İdman ayaqqabısı. İdman ayaqqabısı, straight, Sneakers yeməm, sən deyişmi? hə, Sneakers. Sneakers. Nətər yazılır? Sneakers. Ancaq qədlə, kəllə qədlə çıxsın. Sneakers. Yanlış. Sneakers. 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 Ne? Bir də de. Sneakers. G yox, K. Sneakers. De görüm mənə. İdman məşq paltarı. İdman məşq paltarı. Hə, track, nədir? Suit. Ha, sağ ol. Track suit. Düzdür. Corab. Nə? Corab. Corab, su, Su. Su çıxsın, ha? Yoxsa sok. So, cıkı. Düzdür. Corab dedin. Yubka. Skirt. Skirt. Nətər yazılır? Skirt. Düzdür. Şalvar. Şalvar, trousers. Ha, sağ ol. Nətər yazılır? Trousers. Düzdür. Özü biraz. Öyrənmisən? De görüm mənə. Dovşan nədir? Rabbit. Nətər yazılır? Rabbit. Yoxsa Ə var. Rabbit. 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 De görüm mənə. Yüngül. Yüngül lay. Nətər yazılır? Lay. L L L I I C C H. Düzdür. Ağır. Ağır. L I He heavy. Heavy. E Nətər yazılır? Mən bura düşmüşüz. Dovşana qədər. 3 dənə sözü də öyrən də. Nətər? Mən bura Hay. Hay. H A V Y. Ləng yavaş. Ləng slow. Elə slow. Ay sağ ol, молодец. Müqayisə dərəcəsi. Kam Pair parent. tif. Compare. Comparative. Compare. Nətər yazılır? John per Parativi. John Daha güclü. Strong G R. G R. Düzdür. Daha güclü dedin, daha yaxşı. Better elə better. Bir dənə T. Yox, iki dənə. Ha. Becərmək. Qod da var. Mən better good yazdım. Good adi dərəcədir. Good yaxşıdır, better daha yaxşı. Daha yaxşı. Better. Great. Better daha yaxşı. Good, best, better. Good, better, best. Hə, becərmək nədir? Nətər yazılır? Ay sağ ol. Ana Man. nətər yazılır? Ay sağ ol. Sifət Ac bir. nə? Əcib. Adjective. Əcib. Nətər yazılır? Əcib. Danışmırıq. Nətər yazılır? Adjective. Malades. Yazışlarını Yusuf çox yaxşı öyrənir yazışlarını. Deyir ki, düzdür, zəifdir, amma yazışları yaxşıdır. Sən niyə yazışlarını öyrənmirsən ki? Bu nədir ki? Səslərlə danışanda. Yaxşı. Nəm yaş. Yazışlarla danışanda. İndi daha hələ bir şey edəsin, qrammatikanı öyrənin, yazış deyilişi sonra. Hə? Win. Bir də Win. ven. Win. Yanlış, n yoxdur. Win. N yoxdur. Ven sözündə n yoxdursa yerdə nə qalır? Win. Hə? Win. Yenə n deyirsən sən. Mən win. V E Ay bala, bax, V E N T-dir da, hə. N hərfi yoxdur. Yerdə nə qalır? Win. Yenə n, niyə nə n deyirsən ki? Mən dedim də win deyirsiniz. Ay bala, deyirəm ki, n yoxdur. Sən niyə n niyə deyirsən Elə ki? bilirəm T deyirsiniz. Dedim də win. Mənə qulaq as. V E N T sözündə n hərfi yoxdursa, yerdə nə qalır? Win. Vet qalır da. Deməli vetdir o. Vent deyil. Vent nədir? Getdi. Getdi. Getdidir də. Boş. Boş empty. Empty. Y. Axırıncıları da deyəndə imkan varsa. Çirkli. Çirkli mən T T D. T Dör. 4 T. T yazılır. 4. Nə yazılır? D. D I D I R T Y. Ha. Nədir? Dirty. 4 çirk. Düzdür. Dolu tam. Full. Düzdür. Təmiz. Təmiz clean. Clean. Clean V yoxdur. Clean. Clean C C L C L E N. Az sağ ol. Yer. Yer space space Space. space. Yaxşı. Qısaqal köynək. T-shirt. I T S H İ R T. I R T S. Sihir. Okay, de görüm mənə. Təmiz. Təmiz nədir səliqəli? Təmiz. T mənim T A I D T A I. Tidy deyilir. Tidy. Yazılışı bəs? T A A yoxdur. T D T D T I D Y. T D. De görüm mənə. Ütləmək. Ütləmək deyəm də. Ütləmək A N Y yazılır. Ha, sağ ol. Asmaq. Asmaq H H H A N Han N G yazılır. Hang. Həngə, həngə. De görüm. Qatlamaq. Flav. Yanlış. Flav. Yanlış. Fold. Fold. Full. Yaqub deyəndə. Fold. Elə fold Fold. deyilir, fold yazılır. Flav. O L deyil. F-dan sonra Ə ilə U-nun qarşığı O olur da, ona görə fold deyirsən. Asılqan. Asılqan H A N G R yazılır. Hang. Qə Hang. deyilir. Həngə. İdman ayaqqabısı. İdman ayaqqabısı sni kəs. Sneakers. Nətər yazılır? Sınıcı. Sınıcı. Sneakers. Kers. Sneaker. Sneakers. Sneakers. De görüm, idman məşq paltarı. Truck. Track. Truck. Su. It. Su. Yazılır. Tr. A. K. Ç. Su. İt. Az sağ ol. Corab. Corab. Su. Sok. Düz nətər yazılır? S. P. S. O. P. C K. C. K. C K. Yubka. Yubka. Skirt. Skirt. Nətər? S. S K I I R T I R T. Şalvar. Trousers. Nətər yazılır? Tros, ses. Sers. Bu dəfə biraz yaxşı fasonsan. Həmişə belə öyrən. De görüm mənə. Asılqan. Nə bilim. Mən oradan başlayayım. Mən oradan başlayayım. Məndən də başlayayım. Nə bilim. Başa düşmədim. O nə deməkdir ki? Mən Mənim. Öyrənməmisən asılqanı. Öyrənmişəm, Onu öyrənmişəm. deyəndə Siz qarşı qoşun. nə aidiyyatı var ki? Mənə qarşı. Bax deyib bu da bax. Bəli. bəli. Hə, bax. Hangi? Hə, Ha. mən bilirəm onu. Söz. Deyəndə onda Siz qarşı qoşunuz. qarışıq quruşuq. Qarışığı bildik, quruşuq nədir? De görüm mənə, becərmək Biz qram, nə tərzdir? cırı, oğul. Daha yaxşı, Daha better. daha güclü. Smager. Stronger. S, T, R, O, N, C, R. Müqayisə dərəcəsi. Komparativ. Nə tərz? C, O, John, Parativi. Parativi. Ləng yavaş. Ləng yavaş, slow. Slow, deməli, S, L, O, W. Ağır, Ağır, heavy. H, E, A, V, Y. yüngül, Yüngül, light. Light. dovşan, Dovşan, rabbit, R, A, B, B, I, T. Ana, Anam, mam, mom demək. düzdür. Sifət, Sifət adjektiv. A, D, J, E, C, T, I, V. malades. Nəm yaş, Nəm yaş vet. V, S, N şəkli. bəli. Buradakı V nədir? V, W. Boş, Boş deməli. boş. Ha, empty. E, M, P, T, Y. Ay sağ ol. Sonra, boşdan sonra nə gəlir? Çirkli, Çeşitli. Mən nə bilmirəm. Ha, dörd, dirty. nə tərzdir? Dirty. Y, bəli. Dirty. Dolu, Dolu. Hı. Ha, dolu full. Nə tərzdir? F, U, L, L. De görüm mənə. Təmiz, Təmiz clean. Clean. clean, Clean. yer, Yer space. S, P, A, C. Space. malades. Köynək, Köynək Saqolki. t-shirt. T, S, I, R, T. Ütüləmək, Ütüləmək. Aynen. ayən, ayən. Aynen iron. Ay sağ ol. Asmaq, Asmaq hang. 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 Hanı G. H, A, N, C. qatlamaq, Qatlamaq. Qatlamaq. Fold. Nə tərzdir? F, O, L, D. Malades. Asılqan, Asılqan məni hanger. nə tərzdir? Hanger. H, A, N, C, R. İdman ayaqqabısı, İdman ayaqqabısı sneakers. S, N, yox. S, N, E, A, Kers. Snatchers. E yox, baxma. Birinci sını E, E, A, Kers. Elə dedim. Ha. İdman məşq paltarı. Trakus. Trasut. Suit. Suit. Tracksuit. Yerdən də yazışını. Jasna. T, R, E, A, Tracık. Tracık. Cross. Suit. Suit. Cross yox. Corab. Hə? Sonra mənim sok. Tərzdir. Sozuk. Dizdə. Yubka. Yubka. Sek. Yox. Skirt. Nə tərzdir? S, K, S, K, I, I, R, T. Şalvar. Şalvar trouser. Nə tərzdir? T, R, O, U, Z, E, R. Z yox, S. S, E, R, S. Düzdür, yaxşısan, malades. Yaqub, niyə yaxşı öyrənmirsən ki? Niyə yaxşı öyrənmirsən? Hə, de görüm mənə. Ey, daha yaxşı, Better. Daha güclü, Strong, stronger. Müqayisə dərəcəsi. Comparative, Comparative. comparative, comparative. B. Ləng yavaş. Slow. Slow. Düzdür, düzdür. Ağır, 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 heavy. Yüngül. Yüngül, light, legit. Light'ın başqa mənasını bilirsən? Ya, söndürmək. Yox, Söndürmək. Light yox. Yandırmaq. Yandırmaq. Başqa, işıq. Işıq. Hə, işıq. Sonra dovşan. Dovşan, rabbit, R, A, B, B, I, T. Malades. Becərmək. Grow, Başqa mənası var. grow, W. C, R, O. Ha? Rabbitin başqa mənası var. Yox. Rabbit elə də olsun. Ma. Nə? Ma. Mama. Hə, ma. Mam bir də mom yazılır. Sifət. Sifət, adjektiv, Bu hansı sifətdir? Xeyr, mənim. Hansı sifət? Mənim əsas Bəs bu nədir? Sifət. Face. Face. Nətər yazılır bilirsən? Faci. Faci. Yaxşı, de görüm mənə nəm yaş, Nəm yaş vet vet. Boş. Boş empty empty. Ye, malades. Çirkli. Çirkli Sifət yazdım. Dörd. Dirty dirty. Malades. Dolu. Dolu full fullulu. Malades. Təmiz. Təmiz clean cılan yazılır. Clean. Clean. Yer. Yer space space yazılır. Köynək qısa qol. Köynək tişört Yazılmışdı müəllim. tişört. Space boş yer deməkdir. Tişört tişört. Düzdür. Təmiz səliqəli. Təmiz səliqəli təmiz. Tay. Tidy tidy yazılır. Malades. Ütləmək. Ütləmək fine yox. Ayan. Ayan. Ayan iron yazılır. Düzdür. Asmaq. Asmaq hang hang yazılır. Düzdür. Qatlamaq. Qatlamaq fold fold yazılır. Düzdür. Asılqan. Asılqan hanger yazılır. Hang hang Gəl. deyilir. İdman ayaqqabısı. İdman ayaqqabısı sneakers Sneakers. Sneakers Sneakers. sneakers. Məşq paltarı. Məşq paltarı tracksuit, tragic Suit. Suit. Corab. Sok, socuq. Yubka. Yubka skirt, Elə skirt. skirt. Şalvar. Şalvar trousers, Trousers. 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 Yaxşı, Məhəmməd, niyə bu günlər yaxşı öyrənmisən? Olmaz axı belə. Aha, yağma ver görüm kitabı. Hardan? Hava fırından aşağı. Bu qədər. Aşağı arxa. Yaxşı. De görüm mənə. Hissə bölünmə. Bir episod. Episode. Natiq. Speaker. Speaker hemen. Yəni baş yazışındadır yəni də. Speaker. Düzdür. Tapşırıq. Task. Zabit. Officer. O, F, F, I, C, R. Oğul. Son. Son. Tezliklə. S, O, O, N. Son. Günəş. Sun. S, A, N. Malades. Düz deyir. Hə, də Sun. sun, sun. Sun yazdım. Ha, sun yazılır da. Hə, Günəşi bilmirsən. Bilirəm mən. Sun. A. Su-onu san. Su-onu oğuldur. Su-onu günəşdir. Su-onu tezliklədir. Tezlikdir, sürət deyəcək. Tışıkı. Thank you. Yaxşı. Speed up demək ki. Mobil telefon elə. Mobil phone. Speed up. Sürətini yüksəl. Mobile phone. Sürətli də, yəni speed up şeydə olur da o musiqada zad qoşanda, hə. Deməli gülən üz. Smiley. Smiley. Ley, fəxr etmək. Be proud. Pro yazışını deyirəm. Pro Be proud. Qorxmay, Be scared. Be scared. sıcaret. Scared. Qorxma, çaşbaş qalmış çaşqın. Confused. John Confused. Confused. Təəccüblü. Surprised. Be surprised. Surprised. Şaşılmış. Shocked. Show. Sıhı, sıhı. Hə, sıho. Zişet. Düzdür. Həyəcanlı. Həca excited, excited. Qürur, məğrurluq, qürur. Proud, proud. Açıq. Open. Tez-tezmi? How? Qutu. Box. Yazılır. Bu oxu. Album elə. Album. Foto, şəkil. Foto, foto. Yemək otağı. Dining room, dining room. Kimisə çağırmaq. Call someone. C, A, L, L, S, M, O, N. Zəng etmə, çağırma, adlandırmaq. Cal, col. Call. Call. Stolslu oyun. Board game. Sonra Board game. qeyd etmək. Celebrate, celebrate. Malades. Skan eləmək, gözdən keçirmək. Scan, scan. Hərəkətli. Animated. Düzdür, malades. Animated. Okay. Hardan hara? 3-7 müəllim Şuşaya qədər. Hardan? Çörəkdən küçüyə dedim. Hə. Nədir? 12 dənə. Çörək. Qızardılmış çörək. Qızardılmış çörək. Gevez. Gevez. Yox. Qızardılmış mənim çörək bacısı. Ha, tostdur da, tost. Tost. Tost elə bizim dildə də istifadə olunur da. Tost türk dilində də istifadə olunur. Mis. Mis. Mis nədir mənim? Hə, buradan yuxarıdan verirsən, hə? Yaxşı. Bəs adi çörək nədir? Adı çörək. Bread. Hə, işte, ona nətər yazılır? Bır. Et. Bran. Buraya at. Bread. Yağ. Bel. Butter. Nətər yazılır? Bilirsən? K. Bax, bax, bat deyirsənsə, nədən yazılır başlayacaq onda? Bunu. Vəsə k nə deyirsən ki? Bak. Bu Buku. Butter. butter. Yazışlarına bax Ayaz ağa. Pendir. Pendir twist. O ikisi bir yerdə ç-dır. Cheese. Cheese, v yoxdur. Cheese. Nətər yazılır bilirsən? Cheese. C, H, S. Cheese. Cheese. Şokolad. Şokolad. Bir dəqiqə. Şokolad nə? Biraz fərqlidir. Chocolate. Chocolate. Yox, dondurma deyil. Ərzaq. Ərzaq food. Nətər yazılır? F O O T. D. D. Food. Bəs F O O T nədir? T. F O O T danışmır. Əllə aşağı. Ayaq. Ay sağ ol, bilir də. Dondurma. Ice cream. Nətər yazılır? Ice cream. Yox, hərf hərfdir. I C. I C krema. Cırıyam. I C I C ram krem. I C E. I C İ, C, I C C Ət. Meat. Nətər yazılır? Meat. M M E Y A T. M M at. Pizza. Pizza. Nətər yazılır? Elə pizza. Elə pizza. Pizza yazılır da. Qızardılmış çörək parçası. Tost. Nətər yazılır? Tost. A Tost. T O T O A Toa. S T. S T. Toa. S. Nəsə bir dəfə də bu biraz yaxşı fasonsan. İndi gələn dəfə eşidirsən Əziz ağa. Hı. Neyəsən bu 10 dənə sözü, amma yazışlarını öyrənmək şərti ilə ha. Aydındır? Hərfləri yazışlarına baxırsan. Hı. Geç. Öyrənməmisən o dovşan zadı. İndi öyrəndin. Nədir dovşan? Rabbit. Yazışı nədir? Rabbit. R A B B I T. Yüngül. Yüngül. L Late. La. Keçmişik də bunu. Late. Sinonim antonymu keçmişdik. Light. Light. Hə. L A Yanlış. L E Yanlış. L, L I G H T. Ağır. Burada o da keçmişik də şey ay Ravan. Antonim sinonimdə keçmişik. Eyvi. Yaxşı, şalvar. Trousers. T R O U. U T R U S Yo, T R O T R U O U S S E E R S S. Yubka. Yufka Scott Ö. Skirt S C Yox. S K. K O Yanlış. S K U Yanlış. I R T. S K. I R T Corab. Sok S C Yanlış. S C O Yanlış. S O O C K. Nə olub sən bu gün? Öyrənməmisən, yaxşı. Bu öyrənməkdir. Yalan danışma. Xəstələnməmisən axı. Xəstələnmişəm. Yaxşı, de görüm mənə. İdman məşq paltarı. Tros tro e Track. Tracksuit. Yazış. Tracksuit S U İ. S U. S U I T. İdman ayaqqabısı. Sneakers. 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 Nə yazılır? S S N E E S N E A K S. Akers. Asılqan. Asılqan hang. Qə. Həngə. H, A, N, G, E, R. Qatlamaq. Qatılmaq. Fla, fold, D. fold. Asmaq. Asmaq. Hang. H, A, N, G, C. Ütləmək. A, N, I, R, O, N. Təmiz səliqəli. K, Ta. tidy, T. T, I, D, Y. Qısaqol köynək. T-shirt, T, S, H, I, R, T. Yer. Space, S, P, A, C, E. Təmiz. Təmiz, da, clean, C, L, E, A, N. Tam dolu. Full, elə full. Çirkli. Seçili, Dört. Dirty. D, R, İ. D, I, R, T, Y. Boş. Empty, E, M, P, T, Y. Yaş. Yaş, V, E, V, V, yox, E, Y, Yanlış. Vet də, vet. Vet, hə. Elə vet olur. Vet yazılır. Buradakı V nə olur? W. Sifət. Sifət adjective. A, D, J, E, C, T, V, E. TV. T, V, Mama. M, M, O, M. Becərmək. Grove. G, R, O, V. Daha yaxşı. Better. B, E, T, T, E, R. Daha güclü. Strong, S, T, strong, E, S, T, R, O, N, G, E. Müqayisə dərəcəsi. Müqayisə edilsin. Comparative. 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 İndi mən sənə suallar verəcəm. Onları sən nə edəcəksən? Çevirəcəksən. Sual, yəni cümlə verəcəm. O cümlədə sən sual çıxarmalısan. Məsələn, deyəcəm ki, mən dünən məktəbə getdim cümləsində dünənə sual ver. Nə zaman? Başla. Dünən Birinci nə gələcək? Lövhədə yazalım. Lövhədə yazaq mən. Hə, yaxşı gəlin lövhəyə. Amma markerimiz yoxdur, nə var onda? Ay, yadımdan sıxayım mən. Yalan danışma. Allah, bir martı var mənim. Ya Allah haqqı yadımdan sıxayım. Siz adam başına gələn bir də marker. Gəl. Hə, nə zaman? Onda birinci nə gələcək? Dur. Nə zaman? Dur, bir də var burada marker. Dur. Nə zaman? Birinci nə zaman gələcək? De görüm. Ay, demədin, özün dedin ki, elə. Nə zaman gəlir? Yox, feri. Yox, ver. Hə, nədir şey, nə zaman? İki dənə nə zaman keçmişik də Firavan. What Hə, biri o, What time biri? bir də when. When də when. Aha. Birinci nə gələcək onda? İkisindən biri. Hansını istəsən yaz. Aha. Bunu yazdıq. Düzdürmü? Açsın. Hələ yuxarıdakı cümləni, yox, əvvəlcə mən dünən məktəbə getdim cümləsini ingiliscə tərcümə ilə yaz. Sonra dünənə sual yuxarıdan yaz yenə də mən dünən məktəbə getdim. Mən dünən məktəbə getdim. Söz ardıcıllığında birinci nə gəldi mübtəda? İkinci, aha. İkinci getdim olacaq. Getdim nədir? Okay. Sonra hansı gəlirdi söz ardıcıllığında? Mübtəda xəbər, Mübtəda xəbər təyin yox. təyin tamamlıq, sonra zərfli. hansı zərf? Yer Yer. zərfli, sonra Tamam. İndi mən dünən məktəbə getdim də. Təyin var. Mən getdim. Təyin. Təyin keçmişəm. Təyin yox, təyin nə Təyin yoxdur. yoxdur da. Necə sualına verilmiş yoxdur. Şey var, tamamlıq var. Kitabı aldım falan cümləsindəki məsələn kitabı tamamlıq o da yoxdur. Bunları keçdik də yoxdur. Özümüzün qoyası deyirik ki, yerdə nə qaldı? Xəbər, bir də Məktəbə zaman- getdim. Yer zərfindən zaman zərfi. Yer zərfindən zaman zərfi Yer gəlsə. zərfi, Birinci hansı birinci zərf yer gəl? zərfi. Sonra Sonra zaman zərfi. Yerdə qalıb məktəbə, düzdür? İndi To school. to school yazmalısan da. School yazsan sadəcə məktəb olacaq. To school. School bilmirsən nə yazılır? İki dənə o. S, C, H, A, A. İki dənə o. L. Yerdə qaldı bir dənə zaman zərfi. Zaman zərfini də yazırıq. Dünən dediniz. Hı -hı. İndi burada bütün cümlə üzvlərinə sual verəcəksən. Həm dünənə, həm məktəbə, həm getdiyimə, həm də ki mənə. İndi yesterday sözünü. Müəllimə də verirsiniz. Hə. Yesterday'nin altına xətt çək. Düzdür, nə vaxtda, hə? Nə vaxtı yazmısan. Deməli o yesterday'ni ikinci dəfə cümlədə işlətməyəcəyik. Yerdə qaldı what time-dan sonra do, does, did, am, is, are, was, Burada were, şeyə will, she. baxacaq da. Onlar var. Baxacaq. Yoxdur. Yoxdursa, Xəbərə baxacağam. Aha, xəbərimiz- Xəbərimiz keçmiş zamanda olsa did gətiririk sonra. Hamı diqqətlə bura baxır, ey. I did. Sonra. Sonra cümlə olduğu kimi köçürür. Ay, sağ ol. Ay burada je fe'l qayıdacaq əvvəlki Əvvəlki formasına. Aha. I go to To school. İndi to school'un sual da qoydu axırda. İndi to school'un altına xətt çək və ona sual ver. Buna, Hara? Hə. Nə? Where yazılır. Aha. V. V. Where? Danışmırıq. Sonra eyni qayda ilə. İndi bunu zaman dəyişək. Zaman dəyişək. Eyni cümlədə başa düşdümsə bunu. Gəl bunu verək. Went ilə gedən go. Went ilə gedən go. Went ilə də go. Yesterday'ni də elə every day. Hər gün. Hə. Every day demişdik ki, hansı zaman göstəricisi idi? İndiki sadə. İki sadə. İndiki sadədir. Cümləmiz hansı zamandadır? Every day. Hər gün. İki sadə. İndiki sadədətdə, düzdürmü? İndi buna Do does gətirəcək. bilmirəm. Cümləyi özün yaz, mən Fe'lə baxırıq. təhvil Burada ver. da go olduğuna görə axırında da s yoxdur. Ona görə do-nu gətirəcək. Malades. Do. Sonra burada da elə olduğu kimi köçürüləcək. Bəli, malades. To school-dan başqa. To Çünki school-dan to school-a sual vermişik. Do. İndi burada go-nun altına xətt çək, ona sual ver. Xəbər sual verək. Xəbərin sualı nədir ingilisində? Azərbaycan dilində deyilən hələ sonra ingilisində deyərsən. Nə idi? Ay sağ ol. Düzdürmü? Cümlə nə ilə başlayacaq birinci? Nə idi işte? Yəni birinci nədir? Nə? Olacaq. Okay. İndi eşidirsən, yenə də zamanı dəyişirik. Go-nu bu cümlənin çevirigi ilə gələcək zamana. Gələcək zamanda olsa I will bir şərbi gətirəcək. Be niyə deyirsən ki? Will gətirəcək. Aha. I will go olacaq. Aha. Bunu Silək. Dəqiqə başı götürüb qoyma da, səbrində sil, cəzdən yaz. Demiş ki, aydın sonra şər gəlir, amma will-in də problemi yoxdur. Every day-də ki, silib gələcək zamana aid bir dənə söz yaz ora. Next day. Ay sağ ol. İndi bu cümləni sən nə edəcəyik? Suala salacağıq. What burada nə edir? What nə edir? Divara niyə baxsan ki? Taskada yazdım, taskaya bax da. Mənə qulaq as. Mənə qulaq as. Go-nu yazmayacağıq. Düzdür? Go-nun yerinə nə yazacağıq xəbərimizin yerinə həmişə? Do yazacağıq. Sadəcə do. Vəssalam, what do da, hə? Nə edir? İndi o hələ ordadır ki, sual cümləsinə nə keçir qabağa? Sual cümləsində will shall İkisi o da keçid də will. Əgər mənim keçirəcək nəsə varsa o keçirəm. Hə, yoxdursa do does did. Sonra nə gələcək? I Ay sağ ol. I Go-nu da çıxaracaq, nə yazacaq? Elə Bax, nə yazmısan, hə, ora? Nə qalıb yerdə? Etmək. etmək. Etmək nədir? Etmək nədir? Biabır olasan. Etmək nədir? Nədir etmək? Du. Du deyil, hə. Etmək. Sordun yəni. I do Olmadı, sən şeyə başa düşmədin. Təzədən fe'lə aid bir dənə də cümlə yazacağıq. Həmin fe'li yaxşı başa düşmədiyə görə. Bu xəbərə başa düşmədim. İndi həmin ona dəmə. Şey elə ki, next day yazacaqsan, o heç aydın məsələdir. İndi bu cümləni sən sən nə ilə? Went elə, went. Will go-nu went elə. Tut əlimdə də dəqiqə baş bura qoya bilirsən, hə. Went elə. İndi buna sual versən. Xəbərə sual versən. Birinci nə gələcək yenə? What? Sonra What? Sonra keçmiş zamanda olduğuna görə do niyə? Dedi, müəllim keçmiş zamanda. Düz, do niyə deyirsən ki? Did işlənir. Deyir sonra. I, what did keçirəcəyimiz heç bir şey olmadığına görə elə I Sonra. Sonra da elə go went-ə qaytaracaq əvvəlki. Niyə də? Niyə? Ona sual o gedir də. Mən do didi gətirdi axı bura. Didi gətirdik də. Went ümumiyyətlə cümlədə nə went-i, nə go-su heç bir şey ola bilməz. Xəbərdən söhbət gedə bilməz orada. O xəbəri həmişə yerinə nə yazırıq? Həmişə do yazırıq. Onun altında xətt çəkmişik Nə ha. etmək, etmək Etməkdirsə, orada Ay sağ ol. etməkdə do olduğuna görə do yazılır. Ay sağ ol. Və ventin altına xətt, xəbərin altına xətt çəkmişəmsə, hə? O yerinə həmişə nə qoyuruq? Du. Du. Düzdürmü? İndi yaxşı. Başqa bir çətin bir sual. Damirçi keçmişik də, düzdür? Bəli. Damir nətər düzəlir? Axırına S. Yox. Mən Mən deyim, mən deyim. İnc, əmizar üstə inc. Əmzəsi verbing. Verb ing də, düzdürmü? İndi venti sil, yaz gələn ki I am going. I am going. Going, düzdürmü? Ay sağ ol. İndi buna sual versin. Birinci nə gələcək yenə? What. Sonra Sonra what. What'dan sonra burada aynı eləmişlənliyinə görə, görə. ən Aha, birinci. sonra Sonra I, ay sağ ol. I, sonra da bunun yerinə do yazılacaq. İndi do yazacaq. Düzdür? Qonu nə yerinə qonu yerinə yazacaq. Qonu Do. yerinə yazacaq. Bəs ing qalıb axı. İngi də əlavə etsin onun axırına. Doing, Hə. doing. Məsələn, yuxarı yaz gələn ki I am reading. Düzdür? Yuxarı yaz. I am reading a book. Sadəcə I am reading yaz kifayətdir. I am reading. Düzdür? Reading. Reading. Ay sağ ol. İndi buna sual versək xəbərinə, ha, reading. Reading xəbər də burada, düzdür? Oxuyuram. Ona sual versək, birinci nə gələcək? Sonra What am I do? ing, do ing də verməlisən də. Bax, went olsa do verəcəksən. Go olsa do verəcəksən, amma ing olsa İng olsa elə do do-nun arxasına axırına ing ing. atır. İngə biz çünki ata bilmirik də. Go-nu gedir, went gedir, will shall olsa, məsələn yaz ora, yazmışam, bax orada what will I do var ha, görsən onu. O hansı zamandadır? Gələcək zaman. Gələcək zamandadır, düzdür? Orada cümlə I will go idi də, hə, I will go, düzdür? Orada go-nu əvəz elədim mən nə ilə? Do-la. Əvəz elədik do-la. Will-dəki keçir qabağa. Keçir İndi qabağa. mübtəda Burada ing də gəlib do-nun arxasına. İndi yaxşı, I am going to next day-də orada cümlə var ha. Next day indi orada gələcəyə aiddir. Biz indiki zamanda yazmışıq da. Next day silginən ki, bu cümləmiz bizim hansı zamanımızdadır? İndiki zamanda. İndiki nə? İndiki sadə. İndiki çıxar. Bitmiş keçmişik. Davam etdi. Bitmiş keçmiş. Xeyr. Hələ bitmiş keçməmiş. Hə, indi burada birinci indi I-ya sual ver. I. Kim gedəcək Mən bizim? kim? Bir Orada də olacaq who. Sonra Who, sonra who and dedik ki, Yox, bunu yox. bunu biz olmadı. Onları dəymirik. Bunu biz nə gözlə görürük demişdim. Bunu nə gözlə görürük uşaqlar? Necə müəllim? Bunu nə gözlə görürük? Ben. Bunu Kim? Yox. necə? Kim he, she, it gözü ilə də. He, He, she, bax elə bir bu nədir? Müəllim, o who Hə. Bunu biz elə bilirəm ki, who nədir? Ondan He, sonra danışmırıq. cümlə tək. He, she, itdir. Hə, burada m var. Bəli. M avtomatik he, she, itə görə nəyə çevriləcək? İsə. Ay sağ ol. Is, sonra nə? Is. Orada olacaq I. Going qaldı axı. Yox, he is going. Orada To school. olacaq. Cümlədə olduğu kimi köçürürsən də, əmzləri dəyişirsən. İndi going-i sil, yaz inan təkcə go. Təkcə go. Bax, I am go deyənməzsən axı, onda gərək ing gedirsə m də gedir də. İndi buna sual, I-ya sual versək, Yenə də elə who olacaq. who gələcək sonra. Sonra I-ya sual versək, go da elə tək orada olacaq. Go cəmdədir, feilin arxasına. Burada da ona görə də təkdə eləmək üçün həmişə elə s artıracaq da yenə də. Nə artıracaq? Is. Is niyə ki? Yox, S, feilin arxasına S. S artıracaq da. Bax, is var burada, is niyə gətirirsən ki? Yoxdur ki, gətirmirsən də. Prosta he, she, it-dən sonra go-nun axırına nə gəlir? He, she-dən sonra S. go-nun axırına S. İndi go-nu sil, went yaz. Went. Hə. Amma bura bax, hə. Təkcə Firavanı dəstəmirəm mən burada. Sonra, burada indi I-ya sual ver. İndi elə who olacaq. Sonra Went keçmiş zamanda olduğuna görə elə onu da təşlədi. Bir şeylə go elə yenə də bunu keçirəcək əvvəlki halında go. niyə heç nə demiş? Mənə bax, he, she-dən sonra went gəlmir. Bəli. O keçmiş zamanda. Hə. Went bütün hamısından sonra gəlir də, hə. Hə, Ona görə he, she-dən də sonra elə bilin ki, who, he, she deyil. Bəli. Ondan sonra nə gəlir? Ya təzədən went verə bilərsən də, problemimiz yoxdur bizim. Amma Bundan burası sonra went gəldi. hə, who went? Kim getdi? Amma go gəlsə, play gəlsə, play s qoyacağıq. Çünki indiki zamanda s qoyuruq axı. Keçmiş zamanda Deməli heç nə dəyişmir. Gələcək zaman. Prosta əmzardırsa, hə, həmişə, yox, əmzardırsa həmişə nə olacaq? Is olacaq. Was were-dirsə həmişə nə olacaq? Was were. Həmişə təklə. Have-dirsə həmişə nə olacaq? Has. Has da. Has heşitdə has olmur. Burada da have də olsa, has də olsa nə olacaq? Elə has. Has də. Ancaq təkliklərdir də, indiki zamana görə. Və həddirsə, Həd özü olacaq. çünki heşitdən sonra həd gəlir də. Aydın əyləş. Gəl gəlin. Silim bura. Hə. İndi mənim sıram. I went to silmə, I went to school qalsın. Müəllim, biz burada niyə başlamadıq? Pisdir müəllim, yaxşı. Yaxşıdır. Bir də xəbərli sual verəndə çətinlik çəkirsən, bir də mübtədaya. Müftədaya sual. Xəbərə görə müftəda. Olduğu kimi qaldı. Müəllim o yazır, sonra olduğu kimi qaldı sözü. Ki olduğu kimi göstərir. Mübtəda olduğu kimi. Bir də indiki zaman olarsa, feilin axırına s qoyuruq, əmzardısa is eləyirik, was were-dirsə was eləyirik, have-dirsə has eləyirik, has olsa has veririk onsuz da. Çünki demişik aşağı gələndə, sual verəndə. Has də olsa has olur, have də olsa has olur. Hə? Orada sıradır. Hə. Əziz ağa, burada altına xətt çəkilmiş to school-a necə sual verərsən? To school. Mən bir cümləni oxuyaq əvvəlcə. I went to school. Düzdür? Nə deməkdir I went to school? Tərcümə. Danış. Mən Hə. dünən. Nədir? Mən getdim Ay sağ ol. To school. məktəbə. Düzdürmü? Malades. Özü bilir də nə olub. İndi to school-u mən məktəbə getdim. Hələ ingilis dilindən qoyuruq bura. Hələ Azərbaycan dilindən mən məktəbə getdim cümləsində. Məktəbə sual versən, nə ilə sual verərsən məktəbə getdim? Məktəbə getdim. Yox, məktəbə getdim. Nə? Nə getdim? Danışma, hə? Nədir? Məktəbə sual verdi. Məktəbə. Yaxşı, bax, o qoyaq bura, biraz asanlaşdıraq. Deyirəm ki, mən dünən Bakıya getdim, hə. İndi elə oldu ki, səs gəldi. Mənə qulaq as. Orada Bakıya, ay sağ ol. Bakı haradır? Bəs məktəbə olanda nə olacaq? O da. Ay sağ ol. İndi mən dünən məktəbə getdim desən, dünənin altına, dünənə sual versək, ona nə ilə sual verərsən? Dünən müəllim. Evet. Bax, dünən də mənə qulaq as. Deyəndə mən sənə dedim ki, dünən məktəbə getdim, hə. Mən dünən məktəbə getdim sözün cümləsini sənə deyəndə, elə oldu ki, qapı açıldı, sən dünən sözünü eşitmədin. Düzdürmü? Məktəbə getdimi eşitdin, məni eşitdin, amma dünən sözünü eşitmədin. Sən avtomatik mənə hansı sual verərsən ki, Nə etdin? Yox, məktəbə getdiyimi eşitmisən. Ona görə də o məndən soruşmursan. Dünən sözünü eşitmədim də birdən. Evet. Dünən sözünü eşitmədim. Ona nə ilə sual verərsən? Hələ Azərbaycan dilində. Nağardın. Nağardun nə etdin? İkisi də eyni şeydir də. Nağardun nədir ki də? Hə, əllər aşağı. Ayas nə vaxt getdin? Ha, dünən getmişəm. Nə vaxt getmişəm? Mən kitabı aldım, düzdür? Kitabı aldım sözünü, qapı açıldı, kitabı sözünü eşitmədim. Mənə nə sual verərsən ki, Nə deməli? mən dünən kitabı aldım, düzdürmü? Burada kitabı sözü var, ha? Ona nə ilə sual verərsən? Nə etdin? Kitab aldım. Yox, kitabı. Təkcə kitabı sözdən. Mən demədim. Kitab sözünə müəllim. Müəllim deyim. Kitabı aldın. Mən demədim. A bala, kitabı al. Mən dünənlər dostluğu gördüm, düzdür? Nə? Nağar. Nə? Ha, nəyi, kimi gördün da bala da? Kimi gördün, nəyi aldın, kitabı aldım, nəyi aldım, düzdür? Dünən getdim, Hasan getdi, nə vaxt getdim? Məktəbə getdim, hara getdim? Mən getdim, kim getdi? Kimi? İndi, to school nə oldu? Nə ilə sual verdik to school-a? Veya. Veya. Nədir veya? Haradır? İndi, birinci nə gələcək onda? V. V. Nə yazılır V? Mən demədim. Asiya. Veri. Vhere. Veri. Ona görə deyirəm, yazıçılar yazmıram ki, yazma qabiliyyətini artsın. Vhere yaz, W ilə. Aşağıdan, hardan yazsın? As you know. Keçən dəfə Əziz ağa, mən Firavanla dərs danışıram, Vhere, V, I yox da. Ya hər tərəf deyəm də, birinci sinifdə elə bil. Müəllim as you know. E, R, E. Kimidir? As you Bildiyiniz kimi. Bildiyin kimi. Bildiyimiz kimi. Aslında kimidir də müəllim? Əziz ağa, bax, doğru, axıra ə yazmışsan da, düzdür. İngilis əlifbasında ə var. İndiyə kimi sən sözləri oxuyanda ə hərfi görmüsən orada. Müəllim söz dedi, bir deyalım. Neçə dəfə Əzizə, mən Firavanı dəstbaş salam, videoda düşüb. Atdenlə də özüm səhər elədim ki, sən də düşəsən, Firavan düşəsən. Sən kitabdan başqa hər yerə baxırdın. O kitabı üzü qoyursan kitaba, gah Məhəmmədə baxırsan, Məhəmməd arxada nə bilim vərək cırır. O da baxmır, sən də baxmırsan, yuxarı baxırsan, aşağı baxırsan, sola baxırsan. Hər yerə baxırsan, bir dənə kitaba baxmırsan. Niyə? Yaxşı. Bax, özün bilərsən də, yəni nə insan nə eləyirsə bu həyatda özü üçün eləyir. Mən heç nə eləmir. Öyrənəcəksən, yanında 3-5 dənə adam ingiliscə danışanda sən də axırı qıqıllaya biləcəksən. Öyrənməyəcəksən, elə baxacaqsan onlara ki, görürsən, ay Allah, bunlar nə danışırlar. Nəysə, birinci V-ni yazdıq, düzdür. Went hansı zamandadır? Went. Bilirsən hansı zamandadır? Went müəllim, go müəllim indiki zamandadır. Go indikidir. Went nədir? Went keçmişdə. İndi keçmişin sualın inkarı nə ilə düzəlirdi? Keçmişin sualın inkarı did. Ay sağ ol. Deməli V-dən sonra nə gələcək? Did. Ay yazırıq didi. Did nədən qabağa keçirdi? Mübtədadan qabağa. Bu cümlənin əzza, yuxarıda yazdığın cümlənin mübtədası nədir? Yuxarıda yazdığım cümlənin mübtədası mənim deyil. Ay. Ay sağ ol. Cümlə A ilə başlayır da. A ilə başlayırsa, deməli mübtəda ilə başlayırsa A-dır da. Orada A ilə başlayır. A. Did keçirir mübtədadan əvvələ. Yəni diddən sonra nə gələcək? Ay. Aha. İndi went var orada, düzdür? Went dedik ki, keçmiş zaman. Ona görə went'in içində, bura baxırıq. Went'in içində bir did var idi, düzdür? Went'dir, play ed'dir. Bunların içində did olur, düzdür? O didi biz çıxaranda feil didsiz olur. Yəni içindəki qayda əvvəlki formasına. Went'in birinci forması getmək nə idi? Getmək go. Ona görə nə yazırsan sonra? Aydan sonra. Went nə yazırsan? Went'in Aydan sonra, aydan sonra go yazacaqsan. Go yazacaqsan ki, çünki did var idi, went qayıdır əvvəlki halına. Aha, go-nu yazdıq. İndi orada to school-un altına xətt çəkmisən, hə? To school-u biz əvəz elədik, birinci yazılan söz var, ha, V-yə. O ilə əvəz eləmişik də. Ona görə to school-a ehtiyac yoxdur. Sonra, school-dan sonra yesterday sözü yaza bilərsən. School-dan sonra yesterday müəllim xeyr. Hə, yox, yazgınan da, yazgınan. Müəllim. Ay, school-dan sonra. Ay, müəllim yaza bilərik. Yesterday keçmişdi, went də keçmişdi. O mənada demirəm də, yəni yazmalıdır. Yaz görüm. Yesterday. Yaza biləcəksən. Yesterday. Yesterday. Yes, T, ay bala, D deyil. Yes, T, E, R, D, A, Y. Yesterday. Ha, danışmırıq. Bu sözün mənasını bilirsən, yesterday sözünün mənası. Ay, sağ ol. İndi yesterday'nin altına xətt çək və ona sual ver. Yəni, danışmırıq, hayır. Yağlar demişdim. Mən dünən məktəbə getdim cümləsində. Əgər dünənə sual verəcəksənsə, nə ilə sual verərsən ona? Kim məktəbə getdi? Bax, dünən kimdir? Yox. Nə etdim? O getdimdir. Getdim olsaydı, hə, nə etdim? Getdim. Əllər aşağı. Mən məktəbə getdim. Dünənə sual. Dünənə. Nə vaxt? Afiso da. Yox, başqa dil öyrənmək üçün gərək öz dili birinci biləsən ki, başqa dil öyrənəsən. Birbaşa başqa dil öyrənmək olmur. Yaxşı, yesterday'nin altına xətt çək. Nə vaxt? Nə vaxt sözünün mənasını, nə tərcüməsini bilirsən, nə deməkdir? Nə vaxt? Nə vaxt sözünün tərcüməsi? Ha, ingilis dilində. Yoxdur elə söz. Var müəllim. Keçmək İki dənə keçmişik. Stravan deyə ikisini də dedi, ikisini də yazdı. Daha yox. What time? Nədir? When. When də what time? What time? What time? V yaz gələn. Deməli, birinci ondan nə gələcək? V yazın. When. When. Nə yazılır when? V, E, N. V, H, N yaz görüm. W. Orada nə yazsan ki başdan? V, H, W ilə. H, N. Mən V, H, N, T, H, İndi yenə də, bax, indi yesterday'nin altına xətt çəkdikcə, bu yazacağımız cümlədə yesterday ola bilməz. Çünki yesterday'ni yazdıq ora, düzdür? İndi went var orada, hə? Went'i sil, hayda, elə yazmışam. Yaz gedən play et. Orada olmur da. Mən görüm, elə bir söz yesterday'ni yazmışam. Yaxşı, təzədən went'i yaz, eybi yoxdur. Düzdürmü? Təzədən went'i yaz, eybi yoxdur. Hə, bu hansı zamandadır yəni? Went hansı zamandadır? Went mənim keçmiş. Düzdürmü? Keçmişin sualın inkarı nə ilə düzəldi? Bəs orada go olsaydı, hansı zaman olacaq idi? Do. Yox. Do-la düzələcək idi, düzdür. Müəllim indiki İndiki zaman olacaq idi və indiki zaman sual inkar ilə düzəlirdi. Do does. Ay sağ ol, do does-la olacaq idi, malades. İndi yenə də Müəllim arxasında S olmadığına görə do-nu gətirdik. ay sağ ol, olsaydı, go olsaydı. Bax bu went düşür. Went varsa biz do does deyə bilərik. Çünki went üçün keçmişli idi. Keçmişi didi gətirirdik. Amma bura baxır. Yəni də when-dən sonra nə gələcək? When-dən sonra müəllim when-dən sonra do. Ay, went dedik o hansı zamandır? When keçmiş. Keçmişdə do ola bilməz. Nə olurdu? Did, yəni when-dən sonra did gələcək. Sonra nə gəlir? Bax indi went-in içindəki didi çıxartdım, keçirəm mübtədadan əvvələ. Mübtəda burada nədir? I. I. I, düzdür? Sonra yazacaq I, sonra I, sonra go yazacaq. so. Çünki did olanda do, does, did olarsa feil nə olur? Elə birbaşa birinci forması olur. İndi to school-da, to school qalıb axı, to school-u burada yazmalısan. Niyə görə yazmalısan? Çünki yes-də deyə sual vermişik. Düzdür? Yes-də deyə sual vermişik. Bir dənə yes-də də olmur. Ondan başqa hər şey olur. Yazın. Ha, to school. Sonra aşağıda indi went-in altından xətt çək, went-ə sual ver gedin. Went hardadır? Hə, went burada. Ay sağ ol. Mən dünən məktəbə getdim. Getdim cümləsində. Getdimi nəyinə sual verərsən? Getdimə. Mən dünən məktəbə getdim. Orada olacaq. Nə vaxt? Yox. Nə vaxt? Kim? Ay. Nə etdim? Ha, sonra getdim. Neynədim? Getdim. Hərəkət varsa getdim, gəldim, oynadım. Onda biz veririk nə etdim. Sonra ona görə nə etdim? Birinci nə gələcək? Nə? Nə nədir? What? Yaz görüm birinci what. Elm kimdir? Mən elə What? Ay sağ ol. Elə təzə vaxtı yox. Vhat, v, h, atı. Ay sağ ol. What yazılır. Yəni də elə bilirsən ki, went-in üstündən bir dənə də go yaz. G O. Went-in üstündən. Went harda da bala? Ha, orada yaz da. G O yaz. İndi elə bilirsən ki, buna sual verək. Go var burada, düzdür? What-dan sonra Burada olacaq müəllim arxasında do olacaq. Ay sağ ol. What-dan sonra nə gələcək? Do. Do-dan sonra nə gələcək? Deyil. Do'dan sonra müəllim gələcək burada. Do keçir qabağa da. Nədən qabağa keçirdi? Yuxarı. Burada da Mübtəda nədir burada? to school. Mübtədadır, yox. Mübtəda. Aydır da. Deməli, Dən sonra da ay, yaxşı. D odur. Sonra went-in altına xətt çəkmişiksə, həmin cümlədə dedik ki, bu cümlədə nə olmayacaq və nəyin altına xətt çəksə o olmur da, düzdür? Ay sağ ol. Yaxşı. Hə, deməli went-i də əvəz edirik nə ilə? Təzədən do-la. Çünki xəbərimiz nə idi bizim? Xəbərin sualı nə etmək? Ona görə I-dan sonra nə gələcək? Təzədən do gələcək. What do I do? Mən nə edirəm? I go. Mən gedirəm. Mən nə edirəm? İndi digərlərini cümləyə to school yaza bilərəm. Burada yes-lərini yazmamalısan. Niyə görə bu cümlədə? Çünki bizim həmin yazdığımız cümlə do var ha. İndiki zamanda yes-dədir, keçmiş zamandadır. İndi I sual verginlə I. I nədir? I. Mən, düzdürmü? Mən getdim. Mən getdim. Yəni mənə sual versin, mən. Mən nə etdim, getdim. Ha, o getdim olsaydı da, getdim olsaydı nə etdim deyərdin. Bəs axı burada məndən gedir söhbət. Kim getdi? Mən So da kim getdi? Kimlə? Kimlər bilirsən ingiliscə kim? Kim? demək. Ayas. Who da who. Ayas, Ayas. Halal olsun. Təzədən yazırıq nə? Who. Who-nu bir dəfə yaz bilirsən aşağıdan. V, H, O, W, H yazışlarına fikir ver. Ha. İndi biz demişik ki, əgər cümlənin mübtədasına sual verdikdə söz sırası dəyişmir. Do, does dedi ehtiyacımız yoxdur. Prosta cümləni yenirik, tap-atarıb köçürdük. Nə tərəf olduğu kimi. Amma keçmiş zamanda olarsa, prosta indiki zamanda olarsa, yuxarıda qonu görsən, indiki zamandadır da, hə. Aşağıya gələndə biz who-nu nə gözlə görürdük? Hulunu müəllim. Yox, bu. Mən deməliyim. İndi də deyir. İşi. He, she, it. He, she, itdən sonra əza go gəlir, yoxsa go, s? Heç şey itirəm, müəllim. Go gələcək. Go S. Go S. Ona görə də go indiki zamanda olduğuna görə axırına S əlavə edəcəyik. Yaz görüm go S. S. Oradan sonra S. Görsənmi? Bu indiki zamanda olduğuna görə S əlavə edilir. Amma went olsaydı, went. Elə nə yazacaqdıq? Went-i də yazacaq. Çünki went he she-də də istifadə olunur, went olur. Amma go he she-də go olmur. Nə olur? Go S. Əyləş, gəl görüm. Əzizlər, görürsə ki, daskadan. Əzizlər, oradan nəsə başa düşür. Əsası burada oturdu. Sil onu. Buradan. Əzizlər, Azərbaycan dilini öyrən birinci. Yaz görüm, mən dünən 5 kitab aldım. Mən dünən 5 kitab aldım. 5 mən dünən Wi-Fi. Hə. Sən nə oldu? Ana xəbəri. Hə. Almaq deyil. Beşə sual ver. Hə, bura baxın. Amin. Malades. Söhbət bağlandı. İndi burada amma indi 5-i saxlayıb, buka sual verə bilmirik. Bəli. Çünki 5 ilə bu eyni, 5 ilə o kitab. 5 nə deyə bilmirik də. 5 Eynidir, olar. eynidir. İndi burada buksun altına xətt çəkə bilmərəm. Əgər qabağında say varsa. İndi ona görə 5 books-un altına xətt çək, ona sual ver. Nə mənim? 5 books-un altına xətt çək. İndi buna sual ver. 5 kitab. Nə qədər nə deyirsən ki? Yox, neçə kitab? Neçə o bir yağları 5-ın altına xətt çəksəydim olardı da. Tamamlıq Nə qədər? Nə kitab? Nə qədər? kitab? Nə qədər demirəm. Yox. Nə qədər çıxdıq 3. Nə kitab? kitab. Demədik ki, 5-i saxlayıb bu qısa sual verə bilmirik də. Deyə bilməsən axı 5 what? 5 nə? Deyə bilmirik axı. Düzdürmü? Onda what books olacaq? Heç nə, sadəcə what. Book da çıxırdı ortalıqdan. 5 onun güdazına Bundan gedir. sonra 5 gəlirsə, dediniz 5-ə book-a 5-ı sual vermək olmur sənətlər, book-a sual veririk 5 qalır. Hə də 5 ücret avtomatik çıxmalıdır cümlədən. İndi verə bilmirik, deyir ki, 5 nə deyə bilmirik axı. Nə qədər ola bilməz? Nə qədər olsun. Hə, Onda nə qədər nə? What book? Nə qədər? Bax 5-ə sual verə bilirsən, amma 5-i saxlayıb book-a sual verə bilmirsən. Hə, bəli. İndi biz 5-ə atdıq, book-a sual veririk. Hə. Bəli. Onda mənim Onda deyir ki, cümlədə- book-a sual verirsə 5 də avtomatik çıxır. Onda ikisi də çıxır da mənim İki də çıxır. Hə. Book-un zibirinə bura Yox. düşüb gedir. Hmm. Amil gözünü çəkməsə səs azağı və Ayaz. Baxın bura. Söhbət bağlandı. Sonra deyin onu orada 5-ı sil yaz my. Mən kitab aldım. Mən aldım Mənim kitablarım. Öz kitablarım. öz kitablarımı aldım. Düzdürmü? Maya sual ver. Ustan, baxın, ustan sonra heç nə yazmadım, mən malades. Niyə? Bax, mənim kitabım. Husma. Yox, hayır, may çıxır ortadan. Bəli. Mənim kitabım. Mənimə sual ver. Kimin? Mənim. İkisini bir yerə verəndə mənim kitabım. Kimin kitabı? Əsanı kitabı. Demək ki, Ay, who's kimin kitabı? How many? Bunlardan sonra isim gəlir. Deməmişik bəs. İsim. Maya sual verəndə ayıra bilmirsən. Özündən sonra gələn daha iki dənə söz dava gəlsə, birinci sual versəsə, ikinci avtomatik gəlməlidir. Who'sdan sonra da isim gəlməlidir. Gəlməlidir. Estədik. Yuxarıda bir cümlə yazılgan ki, mənim dostum sabah səni, mənim qardaşım dünən səni gördü. Mostly. Hamısı. Hamısını sil vəbşə. Ayrı-ayrı cümlələrdir. Mənim qardaşım dünən səni gördü. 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 So. Elə al aldım aldım. So. Savı. Savı. Savi. Savi. Dünən mənim dostum, Qardaşım mənim qardaşım dünən səni gördü. Səni Şu qrammatika keçəcəm. El. İndi mənimə sual ver. Mübtədaya. Onda hu gələcək də birinci. Hu gəlmir. Mübtədadır. Yox mənim. Niyə did? Bax indi. Tamam. Bu didi nədən qabaq keçirsən yaxşı? Yan deyil. Nədən qabaq keçirsən? Mübtədada. Mübtəda. Bax biz mənə qulaq asın. Biz mübtədaya, bir də mübtədanın yanında olana, bax qabaqlarda var ha. Onlar ağadır. Deyirlər ki, qardaş, bilsən nə var? Mənə dəyib dolaşma inan. Dəyib dolaşsan cümlə olduğu kimi keçirəcəksən. Hə cümlə olduğu kimi köçürüləcək. Mübtəda istəyir qabaqdakı var ha, my brother. Maya da versin. Brother də sual versin ikisinə. Deyir ki, sən nə edəcəksən? Cümlə olduğu kimi göstərəcəksən. Çünki bu yağları may hardaydı? Cümlənin tamamlığı etdi, hə? Bu yağları. Buradaydı. Mənim kitab. Bu yağlar cümlə mübtədası mən idi. Bəli. My books cümlənin tamamlığı idi. Düzdür? Bəli. Orada tamamlığa verəndə do does did gətiririk. Çünki əvvəldə ay var da, aydan qabaq keçirmək olur. Burada amma Amma mənim özü deyil, ona nə qədər? mübtədadır. Mübtədaya dəyib dolaşdırsa cümlə olduğu kimi göstərəcəksən. İndi my brother sual ver. İndi my saxlayıb brother sual verə bilərsən? My xeyr. Ay, ikisinə bir yerdə nə deyirsən? My brother. Mənim qardaşım. Kimin qardaşı? İkisinə bir yerdə. Bəli. İkisinə bir yerdə. Kim də? Hə, kim? Mənim qardaşım. Hə, Kim? hə, mübtədaya verirəm. Who is olacaq da. Niyə ki? Bax, Yox, yox, olduğu kimi. olduğu kimi köçürürük də. Sən əmzə azad olarsa, hə, onda ar olarsa iz eləyəcəyik, nə bilim, were olarsa was eləyəcəyik. Play olarsa plays. Ay, indi de görüm mənə. Yuxarıda bir cümlə yazdıqdan ki, I have got 5 books. Mən də have has keçəcək. Aya sual ver. Hı. Nə gələcək birinci? Who. Geç burada otur Ginan. Stol götür qoy bura. Yox, mənim buradan. Görmürsən. Söhbət bağlandı. Səsləndən sonra görürəm. Çünki burada ay demişdik ki, ay biz nə gözlə görürdük? Mənə iki. Değişikdən sonra have yaza bilərdim. Cümləyi köçürəcəkdim olduğu kimi. İndi had got-u seyir. Have-i elə had-dır. Keçmişim. O had got deyilən bir şey yoxdur. Had got. Sadəcə had olacaq. Buna sual verin. Ay sual versək. İşte olduğu kimi köçürsə. Çünki had keçiddə də had olurdu. Hər yerdə had olurdu. İndi sil ginən, denən ki, yaz ginən ki, they were writing a letter. Nə? They were They were. Writing. Very. Writing. Yazmaq. The letters. Were writing-ə sual ver. Were writing. İkisinə birlikdə. Aha. Yazmaq idi. Cümlə tərcümə elə. Mən Halaldır. Yox, onlar yazdılar. Yazdılar. Yox, ya onlar Bu hansı zamandır? Keçmiş. Onlar yazır. Sadə. Keçmiş tam necə keçmişik? Məktəbdə keçmişik. Keçməmişim mən. Məktəbdə keçmişik. Keçməmişik. Orada keçməmişik. Hə, keçmiş davam edicidir bu. Hə. Keçmiş davam edici. Bax, was were nədir? Keçmiş deyil. İndi nədir? Davam Davam et. etdi. Nə oldu? Was were üstə in gəlsə. Keçmiş davam etdi. Hə, was were. Keçmiş sadə keçmişdir. Keçmiş. Hə, keçmiş davam edicidir bu. Bura baxın. Nə varsan? Bax indi, əmzar olsaydı hansı zaman olacaq idi? İndiki sadə. Niyə ki? İndiki davam etdi. Was were ing olanda nə olur? Keçmiş sadə. Keçmiş davam etdi. İndi buna sual ver. Nə edirdilər də? Nə, hə, nə? Ha. Onu yazdıq. What da olacaq. Baxın de. Qabağa keçirmək nəsə varımızdır. Hə, bəli. What olmaqdan. What-u niyə deyirsən? Hə, what-u deyirsən, düzdür. What, sonra V-H-A-T dayı qız. V-H-T. V-H yazıb. Və Və sonra İkisinə birlikdə sual verin. İkisi də çıxır. Were qalır, were dəymirik. Yazmaq Hə, nə? bu çıxır. O çıxır. Z. Bəs o nədən qabağa keçirdi? Bəli. Nədən qabağa keçirdi? Were nədən qabağa keçir? Hə, Zeydən. Mübtəda hanı? Zeydən. Hə, Zeydən əvvəl. Hanı bəs niyə yazmadın ki onu? Ay, Zeydən qabağa keçir də. V qabağa düz yazmışdın da. Hə, mən siz Yox, V-ni yazdın. Sonra nə gələcək? Z. Z da. Mən də deyirəm düz yaz. Z sonra Z. Were writing-ə sual verib də müəllim. Right, hə. Z bax, indi mən qal. Writing olmayacaq cümlə, düzdür. Bəli. Onun yerinə nə olurdu? Yazmaq. Do. Düzdürmü? Əgər write olsaydı do olacaq. Biz ingin haqqına girə bilmərik. İnc. Söhbət bağlandı. Aydın. Ing varsa feilin sonunda əgər əmzar, was were, ing varsa bir bu formada. Was were-ə əmzara dəymirik. Onlar what-dan sonra gəlir, sonra mübtəda gəlir, sonra da do-nun axırına ing gəlir. Əyləş. Müəllim mən keçim də, müəllim mən keçim. Mən axırıncı olacağam, müəllim. Birinci məndən başlayacaq. Narahat olmayın, onsuz saat verir. Mən dinləmək istəyirəm. Gəl. Bir də buraxmayın ha. Birin yarısı buraxmayın. 12-də, 12 tamamda. Müəllim, mən evim. Hələ 12 işləyir. Quran dursun evdən də mən təzmişim. Təzmişim var. Bax ki, növbəti dərsimiz hansıdır? Ancaq mən üçün nəzər General question. O heç, o keçmişdir onu. Ayda yenə Mən onlar. nasıl etdi də müəllim? Heç sən demə. Xüsusi sual cümlələri, special question. Sən- Hə, sonra mübtədaya verilən suallar. Subject question. Hamısı elə, hamısı odur da, onsuz keçdiklərimiz bunlar hamısı odur. Səhifəmiz səndə başqadır. 200 o nədir? 95 idi. Tipli cümlələr. Hə, de yaz gidan, Məhəmməd, yaz gidan ki, mən sabah, nə deyəcəyik, mən sabah kitab oxuyacam. Tipli cümlələr keçək. Zərər. Zərə, Onsuz bunlar hamısı indi baş saldı. Zərə, i, var, nədir? var, var. Zera var demək. Keçmiş deməkdir. Nə düz mənim oxuyacağam. Hə. Məhəmməd Salimdir. Mən nömrə Ay verəsən. müəllim, aydan sonra fil olmamalı idi. Belə read yaz, re. Ay bala, birinci silahımız. Ay, mübtədadan sonra nə gəlir, hə? IV. Haçandan cümlə dediyimiz kimi Mübtəda xəbər. tərcümə edirik. Mübtəda, Ay. danışmırıq. Məhəmməd, ay Məhəmməd. Mən sabah kitab oxuyacam cümləsində cümlə xəbər hansı nədir? Mən. Oxuyacam. Xəbəri. Xəbəri oxuyacam. Düzdürmü? Ay yazsın, məni yazsın. Oxuyacam. Düzdür? Hansı zamandadır? Oxuyacam. Gələcək. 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 Gələcək ingilis sənətə düzəlir. Gələcək. Will shall. So, düzdür. İndi aydan sonra nə gələcək? Will. Yaz görüm. Şəli mən. Fərqi yoxdur. İkisini də yaza bilərsən. 2 dənə L yazdım. 2 dənə L da. Sualı. İndi mən acaq-acaq dedim. Yerinə qaldı oxumaq da. Mən oxuyacam demirsən. Acağı dedim. Acam, oxuyacam, düzdür. Nə qaldı oxumaq? Oxumaq nədir? Məsələn, İngilizcə deyirsən ki. Nə yazılır? Red. Red. Riyad. Red. Nə bilim, mən sənə soruşsam, məndən soruşsun. Bir-birimizə sual veririk burada. Mən sabah kitab oxuyacam. Mən oxuyacam. Mübtəda xəbər gəldi. Mübtəda xəbərdən sonra nə gəlir? Mübtəda xəbər təyin, tamamlıq. Təyin, tamamlıq ola bilər. Tamamlıq gəlir. Tamamlığı da yazdıq. Malades. Hə, xəbəri yazdıq. Tamamlığımız nədir Azərbaycan dilində? Mən sabah kitab oxuyacam cümləsində. Tamamlıq nədir? Mən sabah kitab oxuyacam. Tamamlıq. Müəllim mən deyim. Mən deyim. Kitab oxuyacam. Nə oxuyacam? Kitab. Oxuyacam da bəli. Bəli, oxuyacam tamamlıqdır. Tamamlıq. Oxuyacam xəbər deyə. Kitab. Hə. Hə, kitab da. Kitabı nəyə oxuyacam? Zəhrimarı. Hə, kitab nə olacaq? Kitab nədir ingiliscə? Book. Bookdursa, çağırılan tekstdir də, E-də də qabağında. E-dən, Z-dən bir də. E-book, e-book. Müəllim sən Tamamına qaraltı verir. Bankdan deyə yəqin. Ay, tamam, hamısı məsəl. Sən hayran olursun. Tamara kimdir? Tamara, hə, yaz. Tomorrow. Bir saat çəkmiş. 1 saat 11. İndi burada Tamara'ya sual ver. Müəllim niyə YouTube-a? Tamam. Sabah. Nə vaxt? Ay, sual. Nə gələcək bilim? Ver. Yaz. Sonra. Deməli, Tamara cümlədə Tamara olmayacaq. İndi sonra nə gələr səncə? Ay. Yox. Baxın deyək, şəl var orada, qabaq qismə nəsə var da. Şəl. Şəli yazgına. Sonra, Sonra e-book. baxın deyək. Şəl nədən qabağa keçir, ha bala? Aydan. Hə, A yaz da. Ay. Bu e-book'a qədər hələ qabaqda 2-3 dənə söz var. Sonra, Read. Read. aha. Ay, sağ ol. Neyse. Sonra, heç nə. Sürüş. Bir tam oraya sual ver. İndi e-book'a sual ver. Mən bir şey oxuyacaq gələcək. Necə olacaq? Vaxt nə seçir? Saat 1-in yarısı buraxarıq. Oy, mən Mən də sıxıram mən. Yaxşı. Oxusun mən deyim. Birin yarısı Ay, sağ ol. buraxım. Nə gələcək birinci? What is that? Sonra vaxt Birin gələcək, yarısı. malades. Sakit. Ya bazı var, market qutarır. Az-az yazın. Al gətirmir sözlər. Demişəm, gələn dəfə kim al gətirmir. Gəldim, mən 2 dənə aldım. Mən 5 dənə alacağam. Lo, bir dənə al bəsdir. Bu ondan. Bir dənə al. Evet, sakit biraz. Gel bunlardan hansı yazır? Alarsan. Güncel. What sonra? Aha. Malades. Ay. Aha. What şəl. Tamam. Ay bala. Başqa heç nə qalmadı. Hər yerə baxdım. O ridi görmədin orada. Rid qalıb da. Sonra indi ridə sual ver. Read. Read. Read kırmızı. Hələ yalan deyirəm, müəllim. Hə, Hələ ridə sual. yalan deyirəm. Kitab Dəqiq deyirəm. nə? Yox, Nə kitab oxumaq nə etmək? Düzdürmü? Birinci nə gələcək yenə? What do? Nə gələcək? Nə? Mənim kitabım. What? Şəl. Ay sağ ol. Bura baxıram. Malades. Bazı yazdı, yer qurtardı. Məhəmməd, read düzdür. İndiyə kimi olanları çıxırdıq cümlədən. Amma xəbəri olanda çıxa bilmirik. Onu bir şeylə əvəz eləyirdik. Nə ilə əvəz eləyirdik? Nə? Tamamilə təpələtdik. Yaddan deyirəm də. O read xəbər var ha. Çıxa bilməz. Onun yerinə do gətirsən həmişə. İng də olsa ingi verirsən axırdan. Sonra, aha. Tamam. İndi aya sual ver. Ay. Burada bir şərə sual verəməz. Ha, sağ ol. Birinci nə gələcəksən onda? Aydan who, Aha. Bu yazıqda cümlə olduğu kimi göstərəcəksən. who I she right. Bu ay nədir ki? Who are you? Are you she? Yo, Dudaz yox, hə. Gözə kim? Deyirəm ki, who-nun yerinə I ilə who yazsan, vso. Cümlə olduğu kimi köçürsən. I yazmırsan da oraya ikinci dəfə. Sən də köçürmək yaxşıdır da, bildik də o. İndi sil onu. Sil hamısını sil. Ana boyda yazsın müəllim. Ana bak. Mən də elə yazdım. Tamarov yazmadı. Hə, T Eyni yazsa da şeydir. olar. Tamam. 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 İndi de görüm mənə. Nə oldu? Ben korkuyorum ben. Mənim heç çıxımdır, mənim o O yerdə. hər gün futbol oynayır. O hər demir heç kim. O hər gün futbol oynayır. Hələ Yaqub var, Ayaz var. Tez gəl. O hər gün futbol oynayır. Play ha. O oynayır. Nə qədər sələmçi. Nöqtədə xəbər deyən, də bu da. İndi mənə qulaq. Play hansı zamandadır? Play. İndiki. İndiki. Yeşikdən sonra play gələrsə axırda nə olur hə? İlk. İnk. Zəhəb deməginə yerdən. Ay, səhv deyir o. İndi, Mən bildim. bu davam edici də. hə. Mən E olur ha. S. H-nin qabağında həmişə S olmalıdır. Sadəcə S. Rəvanlı cümlədə hocam. Nağar bütün əlini yazır. Hər gün futbol oynayır. De görüm, hər gün futbol Hər oynayır. gün. Every day. Vacib təfəkkür Ha, nöqtəsini futbol görəsiniz. ya. Zaman zərfi demək ki, cümlənin axırında işlənir hə. Futbol elə yazdım 2 dənə o. Yatdan çıx. Evə getsin. Alılı. B alılı. Çox fena. Hər gün. Every day. İndi bu hamı bura baxsın, burada Mən fərqlidir. Every r Every day. Burada every deyə sual ver. Every day. A, keçmiş yox. İndiki saat. Bilmirəm. Ha. Ha, hansı saat? Bilmir axır. Hər gün. Ha, often. How often. How of. Every olanlarda nə olur? How of. How often. How of. How often. Mən every day how olanlar. Hə. Every day-də indiki sadəcə always, never. How of. Bunlarda demişdik ki, when yox nə olur? Evə nədir? Evə, nevə, evə. Nə vaxtsa. Never heç vaxt. How often, az sonra nə gələcək? He Dəfə haqqıda. plays Haydi da. Hansı zamanda da bu? how often? How often zaman ola bilər. Xeyr. Xəbər tapdı. Xəbər hansı zamandadır? Xəbər indiki zaman. İndiki zaman sualın kəlməni cavab təpənin ortasına qoyacağım cümlələr. İndiki zaman was Neçə? Ay, əmizədir müəllim. Bilmirəm, tapmasın. Dudan eşitməmişsən ha. Qalxaz. Mən də. Evet, dazda playdə axırda su görmüsən ha. Nə yazdı daz? Does. Sonra. S da. Daz nə qabaq keçirdi? Hidən. Aşağı. Das satsa. Sonra Plays. S-ni niyə yazsan ki? Plays. Yavaş balaca-balaca yazırsan hə. Ha. Sən də uzatdın. Futbolun altına kaçırına sual ver. Nə? Futbol. Yaz. What olsun. Əzədən hansı zamandadır? İndi play, ay, play S elə, play ed elə. S-ni sil. Ed elə. İndi buna sual ver. Play. Futboldan sonra nə gələcək? Vaxtdan sonra play. Yo, he. Ondan da qabaq nəsə gəlirdi. Hə, bəli. Hə, bax bura, hə. Das, hansı zamanda das? Das. Das hansı zamandadır? Mən das. İndiki saat. İndiki saat. Bəs play et hansı zamandadır? Müəllim mən Keçmiş saat. Keçmiş saat. Deyəndə Bəs onda das yox, nə gəlməlidir o yerinə? Danışma da! Kimə dərs deyirəm mən burada? Hə, kolxoz. Play et, axırda nə var edin? Kolxoz müəllim. Keçmiş deyil. Nə ağzı gələsin, daz nədir ki? Play s olanda, play y olanda, Did olur keçmiş olanda. did, sonra nə gələcək? Sonra play. Did nədən qabağa keçir? Ayda, ay nədir şimdi? Sonra. Ha. Futbol yazmırıq da, çıxmırıq. Everyday biz baxmırıq. Everyday əslində demişdik ki, indiki sadə zamanı idi. Keçmişin də ola bilər, gələcəyin də ola bilər. Deyə bilərsən ki, mən hər gün futbol oynayacağam, hər gün futbol oynayurdum, hər gün futbol oynayıram, hər şey ola bilər burada. O gələcəkdə siz amma bunu nə kimi götürün? İndiki sadə zamanı kimi götürün, ha, yaxşı. Sonra played-in axırına xətt çək. Played hardadır? Birinci nə, Ən yaxşı yazın, yağmurla mən. birinci nə gələcək? Play, oynadım. Nə etdim oynadım? Birinci nə gələcək? How. Müəllim. How many? How many nə qədərdir? Nə nədir bilmirsən, nə? What? Birinci nə gələcək? What? What-dan sonra yenə də nəsə bir şey gəlməlidir. Am, is, are, do, does, was, were. Bax, mənə qulaq. Əmzar var burada. Xeyr. Yoxdur ki. What-dan sonra əmzar gələ bilər. Xeyr. Was, were var. Xeyr. Will var. Xeyr. Shall var. Must var. Can var. Heç bir şey yoxdur ki. Hə? Ay, sol. Play, onda bizim ehtiyacımız olur. Do, does, did-ə, düzdür. O zaman da play it. Keçmiş zamanda did gətiririk. Sonra. Did he? Sonra. Play'in altına xətt çəkmişik də, hə? Bəli. Futbol. Hə, play olmayacaq. Onun yerinə Play nə? olacaq. O nə ilə əvəz eləyirdik? Play. Play olacaq müəllim. Play nə ilə əvəz eləyirdik? Play müəllim. Do, does. Do doesla bəli. Sadəcə do-la. Görürsüz. Nə deyirəm? Xəbərin altına xətt çəkiləndə Bəli. sadəcə onun yerinə do yazsan. Amma xəbərin altına ing olanda do ing eləyirsən. Bəli. Ha, bildik onu da, yaxşı. İndi bir düzəməlli markeriniz yoxdur Bir də sizin. mən yaxşı. Səndir. Saxlayır. Özüm saxlayıram. İndi Aya sual ver orada. Aya sual ver. Bax, hiyə. Hə. He. Who olacaq? Aha. Olduğu kimi olacaq. Olduğu kimi. İndi play edi sil, play edi sil. He-ni də sil. Play edi sildirsə ay sal. Avtomatik he-yə görə play indiki zamanda axırına gəlməlidir. S gəlməlidir. İndi he-ni sil, ay yaz. İndi aya sual ver. Who Hı. play? Danışmırıq. Mənə qulaq as. Onu biz nə gözü ilə görürdük? He, she. İlk gözü ilə görmürdük. Bəli. Play hansı zamandadır? Play. İndiki. Onda he, she-dən sonra indiki zaman gələrsə play-in axırında nə olacaq? S. S. Cəm isə təşləyəcək. Əyləş. Sil, gəl yenə. Bu yaxşı. He likes He like. playing. Hamı bura baxır, çətinləşir ged-gedə. Likes, malades, halaldır. Like demişdim. Likes. Like. Like. Ha. Like, da bala. Like. Like. Like yazılır. L, 2 yox, L, 2, E. İndi he-dən sonra like gələ bilər. Xeyr. İndiki zaman deyil, like. Like. İndiki zamanda like gəlirsə he-dən sonra nə olacaq axırında? Like olacaq. S qoyacaqsan da Amma axırında. mənim playing yazıb, ora playing yazıb. Playing, adı, play, a yəni. Computer games. Computer game. Bəli. Computer nə yazılır? Computer. Computer. C, computer. Zoom. Qudurma. Bura bax. Computer games. Hə. Sən niyə uzanmısan ki? Gəl də biraz tərəfə. Gəlmirsən. Orada görürlər. Taksi tut gəl də. Ay yaxşı. İndi mənə qulaq as. Computer game, hə. Game təkdədir. Mən birinci games dedim. İkincisi əgər game təkdədirsə, kompüterdən əvvəl e-computer game olmalıdır. Sadə bilən təksin deyil o. Bəs bunun Ona qabağına E olmalı idi. S oldu. S verginə bir dəfəlik ya da ki S verməsən E verginə. Bəli. İndi burada computer game altı xətt çək. Xətt çək. Computer games. Hə, altına xətt çək. Hə. Kompüter oynayır. İndi tərcümə elə bu cümləni. O xoşlayır. Nəyi? O xoşlayır. Kompüter oynamağı. Kompüter oynamağı. Kompüter oyunlarını Oyunlarını, kompüter oyunlarını xoşlayır. oynamağı. O xoşlayır kompüter oyunlarını oynamağı. Ay sağ ol. Bu cümlənin xəbəri nədir? Xəbər müəllim. Oynamaq. İndi mənə bax, cümlə nə ilə başlayır? Cümlə ilə. Mübtədadır. Bəli. Mübtədadan sonra nə gəlir? Cümlə sonra xəbər. Xəbər hardadır burada? Mənə xəbər. Zəhrimar. Bəs Xəbər mənim. Ay, Bırtda mənim. odur da, bəs niyə görə play deyirsən ki? Əzizər, belə çox bilirsən axı. Likes, mən likes. Niyə görə play deyirsən ki? Bilmirəm, səs. Çaşma da. Bəli. Mənim Yaqub düşmür. Birinci he gəlir. Sonra Bilmirəm. play gəlir. Hə, sağ ol. Sağını da verə bilərsən. Hə. Birinci he gəldi. Sonra xəbər gəldi. Da xəbərimiz bizim hansı zamandadır? Xəbərimiz 3-cü saatın. İndi buna computer games-ə sual ver. Kompüter games mən burada olacaq. Kompüter oyunları. Necə oyunlar? Ay, ikisi bir yerdə kompüter oyunu. Mən kompüter oyunları xoşlayıram. Oynamağı xoşlayıram. Nə idi? Nə oynayırsan? Nəyi? Nə? Nəyi xoşlayırsan, düzdür? Kompüter oyunları. Ay, sağ ol. Nəyi? Aha. Malades, nömrə verəsən. Vaxt yazılır. Vaxt yazır bu. Hə, vaxtdan sonra nə gələcək? Vaxtdan sonra mənim likes, mən burada olacaq. Du olacaq. Daz ya. Dans, hə, mən dans. Mən S olduğunu S olduğunu bilirəm. S, he, Sonra. he playing. Bəs Mən like yazdım, Aldı, like. S like. gedir. Mən S gedir. Nə qışqırsan ki, bilirdim. He, Aha. playing. Söhbət bağlandı. Like. İndi, playing-ə sual versək nə olacaq? Playing-ə. Bilmirəm. Aha. Mən o da O, kompüter oyunları oynamağı, Oynamağı. Nəyi? nəyi? Eyni şey olacaq. Prosta burada playing yerinə əvəz edəcəksən nəyi? Play. Mənim kurs olacaq. Doing. Yox. Doing. Fly mənim. Yox. Niyə ki? Play. Did. Mən incili O, fly. xəbərin axırında inc olarsan. Bu xəbər deyil axı. Sadəcə what? Sonra təzədən does. What does? Does. Müəllim, Eyni qayda ilə he. o in artırıb sonra da H-dən sonra is olmamalı idi. Is xəbərə aid, o inc var ha, xəbərə aid olarsa, mən sual verirsə, qulaq asqına, iki dənə qız. İnc xəbərin axırında olar, xəbərin axırında deyil axı, tamamlığı da o. Keçəcək o, ceyr. Computer game. Ha, deyil. İndi, like-ın altına xətt çəkilir. Like. Nə sual ver? Likes. Xoşlayır. Hə. Xoşlayır. Nə xoşlayır? Xoşlayır, Baxa gəldi, görsən. xoşlayır. Mən nə xoşlayır? Nə edir? Nə? Nə, Yox, mən də səhv dedim. düz deyirsən də, nə edir? Xoşlayır da. Eyni şey. Nə idi? Bəli. Xoşlayır, nə edir? Bir yazım, bir xeyr. Gələ, Marker alın gəlin gətirə. Bilməm. gələ, mən tapdım müəllim. Mən bilmirəm. Gəl dəfə marker alın. What does olacaq mənə? Yox, what does? İndi like S-i sil, yaz gəlin ora ed. D. Did olacaq mənə. İki yana yox. S ilə mən burada. Aha. Did olur mənim burada. Tamam. Did he? Aha. Sonra mən did he computer Mən bax, orada kompüterə gələ iki dənə söz qalıb orada. play. Ay, like də qaldı. Like yazırıq. Yazmırıq orada. Ay, xəbər nə əvəz edirik bir yalarda. Ay müəllim, siz deyirsiniz ki, yazırıq, yaz da deyirsiniz. Yazmırıq. Amma dedim ki, xəbərin altına xətt çəkiləndə onu nə ilənsə əvəz edirik. Nə ilə əvəz edirik? Ay, Yaqub Du. orada düşün. Do ilə mən. Hə, do. Do play. Ha, olduğu kimi köçürürsən. Flying. Mən fly gələndə Mənim incili də orada fly like yazdım. var. Like yazılıb. Ha. O bəs keçmiş sədrdə də ona görə did qoymayacaqdıq ora. Qoy, Niyə hə, qoyduq? like-ın yerinə. Bəli. Onu didi, mən didi çıxartdım axı onun içinə gətirdim əvvələ. Hə. Yerdə qaldı nə like. Like-ı da ki do-la əvəz edirəm də. Bəli. Hiyə sual ver. He kimdir? Müəllim qalsın yerində müəllim. Qalmalıdır da. Çünki İki deyir ki, müddədə xəbər Amma- verəndə olduğu kimi qaldı. bəli, qaldı kimi qaldı. Amma indi nə lazım? D-nı sil orada. Dördü müəllim. Hə, indi yaz. İnci yazın. İndi yaz, indi yaz. Hə. Adı yaz. Like, burada olacaq, daz olacaq. Yox, bax. Du olacaq, du müəllim. Demədim olduğu kimi köçürülür. Oldu. Hə. Prosta. He, she, it. Prosta. Who-nu biz nə gözünə görürdük? Bunu he, she, it. İndi burada he, she, itdən sonra like indiki zaman gəlir. S olacaq. S olacaq. S olacaq. Olacaq. İndiki zaman olarsa, ha, keçmiş olsaydı heç nə. Hə, bəli. He, He-ni çıxdı da. He yazdı uşaqlar. Hiyə sual vermişik axı. Hiyə sual vermişik. he, Kompüterdə vəssalam. Kamil. Camis, maldır. Games. Mən yaxşı da bildik hə. Mən lazımdır. He-ni sil, like-ı da sil. Danışmayın. Belə. Yaz Z R. Nə? Z, A. Z R. Hə, Z. Mən bunu deyirdim də. Bax, bu çətindir müəllim. Z Asandır. A, Z. Hə, Z, hə, Z. Mən dedim Z dedim, müəllim. Mən Z-dən sonra isim gəlir. R nə gələ bilər? Məsəl A. Ha. İndi burada cümlə xəbəri nə olur avtomatik? Yəni bu tərcümə elə. Burada play. Onlar kompüter oyunlarını Oynayırlar. oynayırlar. Burada cümlə xəbəri nədir bəs? Cümlə xəbəri müəllim. Playing. Playing. Da R playing də düzdür. Müftədası isə Z-dir. Hə? Hə, müftədası da odur, bəli. Hansı zamandadır? Mən playing. Playing müəllim indiki yox, gələcəkdir. İndiki. İndiki zaman değil mi? Nə? İndiki Sadə. sadə zaman. İndiki sadə zaman. İndiki davam edəcək. İndi görmüsən ha. Davam Sən edəcəksən. yerdə nə qulaq assan ki, özünün fikrin yoxdur. İndiki davam edəcək. İndiki davam edəcək. Güzel çok İndi burada computer games-i əvəz edəcək. Nə sual versək nə gələcək birinci? Birinci What gələcək. Yəni What. nə? və what? What, düzdür. What gəldi. İndi what-dan sonra nə gələcək? What-dan sonra müəllim Z. Nə sual verib Z gəlir. Yox, what-dan sonra bir şey gələ bilməz. Bax, qabaq kesilmə nəsə var, Z-dən qabaq kesilmə nəsə var. R, mən R qoyacağam. R varsa bizim do does-də ehtiyacımız yoxdur. R gələcək. A. Sonra mən Z Z. qoyacağam. Z. Z. Kompüter games. A, computer games-in əvəz elədik də daha. Bəli, hə, hə. Z-dən sonra nə gələcək? Hə. Z-dən sonra müəllim Söz qalmadı. Doğru. Hə, söz qalmır. Qalmadı. Play. Onu niyə yazmışsan ki? Onun altına xətt çəkmişəm mən. Çəkmişəm onun altına. Xeyr müəllim. Çəkməmişimsə o yaz da onu. Play. Eyni olduğu kimi. Ha. La. İndi playing-in alt, R playing-in altına xətt çəkin. Onun altına ona sual ver. Ay, orada marker var da, götür. Buradan götür də təzə Səndə var hə marker. Mən yoxdur Allah. Hə. Qaldı evdə. Təzədir. Hə, yuxarıdan yazırsan, yer çatmasa. Onun altına xətt çəkmişəm. Oyun oynayırlar, düzdür? Nə oynayır? Müəllim. Orada mən oyun desəydim, sən düz deyirdin. Oynayırlar. Oynayırlar, nə edirlər? Müəllim. Bəli. Bu hamısının altını xətt çəksələr nə olur? Nobel mükafatı şeysən. Hə, nə edir? Birinci nə gələcək? Ay, sağ ol. Sonra bura baxır, hə. Nə edirlər? Bot gəldi, Du, düzdür? du olacaq. Bax, əmzar varsa do-yu niyə gətiririk? Əmzarımız var da bizim, vozverimiz var da, veşərimiz var Bəli, da. onda A olacaq demək. Sonra, A. Z. sonra. Z. Play. Bax, play çıxmışdı axı biz. Hə, play. O nəylə əvəz edirdik? Mənim kom Xəbər nəylə əvəz edirdik indi dedi. Du. Du. Duna. Demək səslə. Du. İndi do play əvəz elədik ona. Bəs ingin haqqına girənmərik. İnci də gələcək, doing olacaq. Doing. Doing. Dedik. İng olmasa hə, yazardım. Bəli. Mən What are they doing computer games? Yazı da bilər, yazmaya da bilərsən. İndi Z-nin altına xəbər ona sual ver. Zehin altından. Hə. Z, Z. Mən Z. Onunla Z. Mən hə, bu mən. Sonra Bu ar olacaq mənə. bunu biz nə gözü ilə görürdük? Mənə heç şey kimi. Onda nə olacaq ora? Heç şey ar olacaq. R, İs, R, İs, ya, is. is. Bu heşitdən sonra R gəlir. Ar. R gəlir heşitdən sonra. Heç şey İzdir də bala. iz. Mən gəlmişdim. Mən Mən də sənə sual verirəm ki, who-dan sonra Ar gələ bilməz axı, iz gəlir. Sonra İs, sonra müəllim is, sonra Z, A gələcək. arı çıxdı. A çıxdı, bəli. O iz yazıldı, onun yerinə dair. Cümlə köçürdü. Daha belə cümləni olduğu kimi demədik, bəs. Cümləni köçürdük olduğu kimi. Hə, playing computer games, əyləş. Gəl Ayaz. Sonra mənəm də. Keç müəllim. Bu yox, bu yox. Gəl yeməsin. Əziz çəkdə. Sorumsun sən, mən deyirəm. Yusifdən də sonra evə gedirik yəqin ki. Yox, hayır, Bir evə təsdiq. gedin. Amma mənim nədir? Səhifə 304-ə qədər yerdə nə varsa yerə stereotipli cümlələrə qədər. Bütün hamısını işləyirsiniz. Aydın, İşləmir. Aydın. Bəli. Bayram. Mənim o yazan. Ay müəllim, bunu sən işləyək müəllim gedəydi evə bunun Yusifdən sonra. Hara 304-ə qədər işləyər. Ay yox, evə gedəydi. Dərs başladı. Hayır, daha mənim yox, mən getdim evə. Allahımla da xəstələnmişəm, dayana bilmirəm müəllim. Mən üç lap var ha. Mən də getmədim. Hə, evet, sakitdən ki, mənim danışma. Mənim qardaşım 41. Mənim qardaşım. Markerim var. Mənim qardaşım deyil. Ay sağ ol. Yazda biraz. Mən kitab süzətməliyim. Yox. Budur. Ay, Rotter. Yer altı köməli şey var. Ay sağ ol. Mənim qardaşım mətbəxdə mənə kömək edir. Mətbəxçi. Sən Kitchen. mətbəx fikirləşdin. Kitchen. Kömək edir. Kömək edir mətbəxdə. Help. Ay var. Mənə mətbəxdə düzdür, biz mübtədadan sonra deyirik, amma onlar xəbərli deyirlər, kömək etməyi deyirlər. In Kömək etmək kitchen nədir? deyirlər Yeah, az mətbəxdə. belə. In kitchen. In the Kitchen, Kitchen. In the kitchen. Sakitdə. Evet. Telefon hansı zamandadır? Düzdürmü? My brother sən şəxsdir. Üçüncü şəxsin təklikdə. Biz demişdik ki, indiki sadə zamanda feil he she-dən sonra indiki sadə zaman gəlirsə, feilin axırına nə olur? S. S. Yazısı. Yazısı. Ora, hə, ora niyə yazsın ki? Feil hansıdır? Mən deyirəm ki, He she it-dən sonra əgər indiki sadə zaman gəlirsə, xəbərin axırına s yazılır. Bu cümlənin xəbəri hansıdır? Xəbəri. bu mübtəda. Mübtəda hansıdır? Mən bu deyir, burada Ay, o mübtədadır. Mübtədadan sonra nə gəlir? xəbər. Mən Xəbər S. odur. Ay, oraya yazdı və s yazdı s. Ay, sağ ol. Düzdürmü? Bətbəxtdə mənə kömək edir dedik də, hə? Söz ardıcıllığında birinci mübtəda gəlir, sonra xəbər gəlir. Təyin tamam. Təyin tamamlıq. Təyin tamamlıq zərflik. Sonra yer zərfi. Sonra zaman zərfi. O zaman zərfi, düzdür? İndi mətbəxdə yerdir də, hə? O cümlənin harasında ən axırında olacaq? Çünki zamanımız yoxdur hələ. Mənə qaldı. Mənə nədir mənə? Me. Bilmirdin onu. Mənə mənə. M. Nətər yazılır? Yaz görüm. Yazma. Gülcəməli markerində. O diyor orada bir şey yok. Ayaz bir Ha, onlar heç yazmıyor. Hə. Yazmıyor. Me, mətbəxdə necə deyərsən mətbəxdə? In the kitchen. Necə deyərsən mətbəxdə? In the kitchen. In the kitchen. In the kitchen. Kitchen. Kitchen, in necə yaz? In Z kitchen. Chicken yox. Q I T Z H Z H E N. İndi bana qulaq. Necə gülməli şey Burada var. in the kitchen altından xətt çək, ona sual versin. Mətbəxdə. Amma ha deyirsə harada deyəndə? Harada nədir? Sözü düz deyil. Harada. Mən V, H, 10. Bu home kimə kimi demək? V. V. Yaz görüm. V. V. Harada? V-ni birinci yaz. Düzdür. Düzdürmü? İndi V-dən sonra do, does, did, am, is, are, was, I saw. Nə qədər? Da. Nə? Mən burada S das. Does gələcək. Mades yaz. Sözünü tam demək istəmir bu adam. Do S olur o. Üstünə yürürsən. Sən Mən tez gəlmədən belə, tez Do gəlmədən S. yaxşı bəli. yazıb da. Sonra nə gələcək? Özüm elə bilirəm. Hə? Das nə qabaq keçir? Qıtadan. Cümlə qıtası nə idi? Brother təkcə yox, my brother. My. Aha. Mənim qardaşım cümlənin qıtasıdır. İkisi bir yerdə yazılır. Mən 100-dən 102-dən danışır. Sonra indi nə gələcək? Xəbərimiz, hansı xəbərimiz? Ha, üstə düşür. Aha. Sonra onun yerinə V yazmışıq da. Yerinə nə qaldı? Mi. Mi-ni də yazırıq. Nəyin altına xətt çəkmişik ki, onu yazmırıq. Olmayanın altına. Sonra indi miyə sual ver. Mənə. Düzdürmü? Mənə. Mən. Mənə kömək eləyir. Kim? Kimə kömək edir? Kimə? Kimə də? Kimə nədir ingilisində? Kimə kimi? Who? Who? Ayrı sual. Onda birinci nə gələcək? Whom. Who kimdir də? Mənim whom kimə? Kimə? Bu, bura bax. Whom. Yəni də help, indi s-ını sil oradan. Help-in axırda s-ını. Onu elə e-d. X. E-d. Düzdürmü? Onda deməli bundan sonra nə gələcək? Onda indi bundan sonra nə gələcək? Yəni burada do Hansı zamanda orada? did. Hansı sual? Did gələcək. Sonra nə gələcək? My. My brother. Sonra nə gələcək? Sonra Sonra help. Sadəcə help. F. Burada Şurada da. yazmışıq. Aha. help in the kitchen. Aha. Help. Sonra mini də çıxdı da, onun yerinə hum yazmış. O yerdə nə qaldı? Mən bir O qaldı da. O biyaqları yazmayacaq. Çünki onun biyaq bir yerdə. İndi incə kitchen. O yazmalısın. Çünki bıyaqlar onun altına xətt çəkiləndə onu yazmırdıq. İndi minin altına xətt çəkilir, mini yazmırıq. İndi isə help-in altına xətt çəkilən. Help-dır. Düzdürmü? Hansı sual? kömək edir. Nə? Etdi. Kömək nə? Nə etdi? Birinci nə gələcək onda? What? Dur. Arxa çevrilir. Əzəl Sonra nə gələcək? What? My. Yox, bax, vaxtdan sonra bir neçə gəlməlidir. Mümkün deyil. Əmizar, bloz, nəsə bir şey gəlsin. İndi bax, əmizar var qabağa keçirmək, my brother-dan qabağa keçirmək. Əmizar var cümlədə. Xeyr. Dozver var, Xeyr. bir var. Do does gətirəcək. Ya do, ya does, ya da did. Üçündən biri. Zamana baxacaq. da. Onda bax, help edə baxırsan da, xəbərə tapmazsan ki, görək biz hansı zamandadır. Hansı zamandadır? In. Hansı zamandadır? Abi deyən də Yusif. Neyirəm? Müəllim Daska bu tərəfdədir. Gözü çıxarır, açsan al, 200-ündə. Hansı zamandadır? Mən in. Hardan indikidir ki? Mən ed. Ed var, hansı zamandadır? Keçmiş. Keçmiş zamandadır. Demək, vaxtdan sonra nə gələcək? Did. Yaz dedi. Aha. Bir dənə ed düşəcək. Bəli. Olmaz, baxın, xəbərə sual vermişdim. Hə, dedim ki, əgər helpin altına xətt çəkmişəmsə, onu heç vaxt ora köçürə bilmərəm. Xəbəri nə ilə əvəz eləyəcək bu iş? Xəbəri nə ilə əvəz eləyəcəyik? Bax, hə, minin altına xətt çəkdik, yazmadıq. İncə kitchen altına xətt çəkdik, yazmadıq. Amma helpin altına xətt çəkəndə onu da yazmırıq. Amma onun yerinə nəsə yazmalıyıq. Sadəcə do. Etməyi yazacaq, o do. Do. Bəs, məsələn, help ing olsaydı, do ing olacaqdı. Çünki ingi də gətirəcəkdik. Bəs mənim help ed olduğuna görə edi niyə gətirmirik? Edin içindən dili çıxartdım, gətirdim də əvvələ. İndi my brother-ın altına xətt çək. My brother. Qardaş. Mənim qardaşım. Mənim qardaşım. Kim? Kim? Kimin qardaşı? Kim? Kim? Mənim demədim. Hu vəssalam. Hu yaz. O. Cümlənin də sən niyə olduğu kimi köçürdürsən? Help ed hansı zamandadır? Keçmişdə. Keçmişdə olanda biz dəymirik. Olduğu kimi köçürəcək. Amma indi mənə qulaq. Help ed orada edin e-lə d-ni sil. Help yazır. Düzdürmü? Helps. Onda aşağı gələndə help nəyə çevriləcək? Helps. S. Niyə görə? Çünki xəbərə sual verəndə feili təkləndiririk. İndiki zamanda təkləndiririk. Onsuz da indiki zamanda təkləndirə bilirik. Başqa zamanda təkləndirə bilərik. Əmzər bozvor olarsa da həmişə nə? Bundan İs veririk. Bundan sonra nə gələcək indi? Bundan sonra İz niyə gəlir? İz var yuxarıda. Yəni, Ar var yuxarıda. Heç bir şey yoxdur. Burada My browser. Yəni mən bu olduğu kimi. yəni yaz görüm. Mən my. Aya. My browser-ın altına xətt çəkmədik. Mən my. Ay, mənə qulaq as da bir dəqiqə. My browser-ın altına xətt çəkmişik. My. Demədim, bəs nəyin altına xətt çəkiriksə onlar gəlmir. Bax, mənə qulaq as. My browser demişəm, browser-ın altına xətt çəkmişəm. Niyə? My browser. My browser-ın altına xətt çək. Düzdürmü? Çəkdin altından. Bu cümlədə onu yaza bilərik. Xeyr. O getdi. Onun yerinə nə yazmısan yerdə? Mən kim? Yazmısan, düzdür, ay sağ ol. Yerdə nə qalıbsa, onu da olduğu kimi köçürürsən. Help incə İndi mənə qulaq. Help yaz, yaz, help yaz. Help hansı zamandadır? Mən indi Sadə, düzdür. İndiki sadədirsə, biz who-nu nə gözü ilə görürdük? mən Nə gözü ilə görürdük? Deyim mən. Nə əzab? O əzzağı nə çox imiş burada. Burada niyə oturmuşsan ki bayaqdan? Biri qızdı. He she it gözünə görürdük. İndi he she it-dən sonra əgər feil gəlirsə, help gəlirsə, indiki zaman gəlirsə, nəsə bir dəyişiklik olur? Olmur. Yəni feilin axırına, əvvəlinə, yuxarı, aşağı S əlavə olunur da. Ona görə yazsan S. Bax yuxarıda görsən, yuxarıda ümumiyyətlə mənə qulaq, mənə bax. Onsuz yuxarıda S olmalıdır da bala. My browser deyil he. 11 Hə. Orada S yaz help-a. Sən niyə görə yazdın onu? My browser görsən orada. He də gör. He-dən sonra feil gəlirsə, indiki zaman. İndiki zaman gəlirsə, düzdür? S yazmalı yox da, hə, yazmışam. Bəli. İndi browserin axırına S yaz, browser yuxarıda. Browsers mənim qardaşlarım. Mənim yaz. Xəbərdə bir dəyişiklik baş verəcək. Bəli. Bəli. S düşəcək. Çünki bir cümlədə 2 dənə sözdə 2 dənə S Yox, ola mənə bilər. deyil. Yox, orada cəmləri. Mübtədanın xəbəri. Nədir? Z Deyir ki, deyil. S varsa təkdədir. Z-dir də, hə o. Bəli. Z-dən sonra help gəlibsə, help gəlməlidir, help s gəlməlidir. Help. Help. mən Pul burada gəl. çünki S. Bəli. Orada S varsa elə bilin ki, orada yoxdur da. Ona görə də Help olsaydı orada tək olacaqdı. axırındakı S-ni sil. Helpin axırındakı S-ni düşsün. İndi mən qulaq as. My brothers cəmdətdə onu əvəz elədim biz who-la, hə? Yuxarıda help var da, hə? Aşağıya yuxarıda istər help s olsun, istər help p olsun. Bu yazanda həmişə s yazılsın axırda. Deməli burada dəyişiklik olacaq, olmayacaq da. Çünki yuxarıda help də olsa, help s də olsa, aşağıda nə olacaq? S. İndi yuxarıda help ed olsa, s yaza bilmirik. Orada help ed varsa onu götürürük. Çünki keçmişdə nədirsə, onu gətirsin. Amma indikində feil əgər help p-dırsa, aşağı help s olur. Yuxarıda da help s-dırsa, aşağıda da help s olur. İndi məsələn, browserdən sonra is yaz, are yaz. Browser s-ni görsən, browser s. S yaz, s yaz, bitişik. Ara bıraq are. Ay, biraz onu sıx da. Are. Məsəl üçün də are yazmısan, dur hə. İndi my browser-sa sual verdin, nə yazın ora? Are. Bu yazın da, hə. İndi are var, are görsən orada. Aşağı gələn nəyə çevrilməlidir? İsə. Çünki who-nu biz nə gözü ilə görürdük? Mən who-nu He, she, it. He, she, it-dən sonra are gəlir. mən Nə gəlir? mən is İz gəlir də, vəssalam. İndi were olsaydı yuxarıda V, E, R, E, W, E, R, E, were olsaydı aşağıda nə olacaq idi? mən A. A. Niyə? A? Burada mənim var A, were nədir were? V, E, yaz orada W, E, R, E. Hara? Hara, yuxarıya bir yerə yazdaq da. V, E. Hara nədir? Ağız o qədər danışsın. Ala bu nə yaz? Ala bu nə yaz? V I dedi. W, E, R, E. Veredir. Siz elə siz here. E, E, R, E. Hə, düzdür, düzdür. Bu sənə tanış gəlir. Hə? Verin. Tanış gəlir bu sənə? Xeyr. Bu var, ar var idi, ar. Onun keçmişidir, idi deməkdir. İdi. Onda ki, yuxarıda olsaydı, aşağı gətirsəydin, olacaqdı was. W, A, S. Yaz görüm onun altında, yuxarıdakinin altında was yaz. V, A, S, W, A, S. Hə, o, bilirsən, bunlar sənə tanış gəlmirlər ki. Yox. Çünki Mən deyim. Was were keçmiş zamanda. keçmişdir. Nəyin keçmiş? Was nəyin keçmişdir? Is. Was mən o da d-də keçir də. İdi olur da. Əslində həmin keçmiş yoxdur. O da elə was. Əyləş. Gəl Yusuf. Bizi partladacaq. Onun ağzını bağladı. Sənin işin qurtarmadı. Yusufə qulaq assın. Və hamımız. Bunun ağzını bağladı. Gələn dəfə yoxsa da bax, gələn dəfə onda belə çıxır ki, biz yazı yazamayacağıq da. Markerimiz yoxdur. Mən gətirəcəm, mən. Dəqiq. Söz. Mən də gətirəcəm. Gəl Mərcə. Gəlmə. 1 manatdan gələcəm. 100 manatdan. Tamam. Mən də gətirəcəm. 100 manatdan. Mən də gətirəcəm. 100 manatdan. 300 manat. 300 manat. Bəli, 300 Hə, manat. sən istəyirsən. 400 manat. Hə? Bəli. Gətirəm. Yaz. Yaz görmək. Z. Mənim Azərbaycan dediyini özü Balaca yazsın balaca da. yaz. Balaca balaca. Mənim Azərbaycan dediyini özü yazsın Look da. at. Hə. Haydi yenə yazma. Look at balaca balaca. Lap balaca. Tez, tez, Görürsən. Hə, look at. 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 Ət ayrı. Aşağıda look at, A, look T, at me. vəssalam. A, T. Düz yazmısan o. A, T. Look at me mənə bax deməkdir müəllim. Aha. Photos, photos, photo. O da yazmır. Hə. Əti yaxşı yaz. Photos, photos. P, photo. O, S, bitişik. Photos. Yes dedi. Yes dediyə sual ver. Yes der, hayır. Yes dediyə sual ver. Yes dedi nə zaman bax. Yaz görüm. Sən yaz, mən görəcəm. Balaca balaca yaz. What? What? Nə When ya when. Ya when yaz, ya da what? Time. Time yazsan. Time'ı da yaz. Düzdür mü? Sonra nə gələcək? Burada yes, burada Z. Deməli, what time when'dir. Yes dedi. Burada nə do Aha. do does'dan. Ya da did. O tapmaq üçün biz nəyə baxırıq? Yes dedi. Yes dediyə. Bir də ki, xəbərə də. Xəbərimiz nədir orada? Look. Et. Hansı zamandadır? Look at. Burada keçmiş zaman. Keçmişdə sizə nə gələcək vaxtda? Balaca balaca yaz. Gəl, bir də bunlardan yazırsan. Yazıram. Marçıyla çizdi. Hə, nə gələcək? Aha, sonra, Dedikdən sonra Z. sonra. 4 dənəsi yazır, bunlar heç biri yazmır. Z'dən sonra look at gelir. Aha. Onu da Allah əcəlini çatdırır. Alır. İndi fotosun altından xətt çək. Nə? Foto. Hə, fotos. Bu cümləni tərcümə elə əvvəlcə. Onlar, Onlar look at. Xoş. baxdılar. Hə, baxdılar. Tam Nəyə? foto telefona. Foto. Hə, foto şəkilər. Şəkilər Hə, bax. baxdılar dünən. Dünən şəklə baxdılar. İndi şəklə baxdılar. Sual ver. Nə etdilər? Nəyə Baxdılar. Şəklə sual ver. Şəklə. Şəkil nə? Nə? Nəyə? Nəyə? Nə etdilər? Yəni nəyə nədir? Nəyə? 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 A, T, V. Aha. Nəyə müəllim? What? What nəyə, nəyi olur da. Nəyi, nəyi, Nə? nəyə? Cümləyə görə dəyişir. To what? What? Sonra nə gələcək? What to? İndi mənə qulaq as. Look edisil. Nə? Look edisil. Edisil. Ed. Ay, bax, əlinlə belə də 2 dəqiqəlik. Ay etdi. Əli elə elə. Hə, ed. Sildi. İndi buna sual ver. Look. Look at. Müəllim Ha. yavaş-yavaş gedir. What'dan sonra nə gələcək? What'dan sonra look. Look orada indiki zaman. Aha, nə İndiki gələcək? zamanda orada A, is, A. Əmizar yoxdur axı gəlsin. Əmizar. Təkcə əmizar deyir ki, indiki zaman. Gəl. Təkcə əmizar deyir ki, qıraqda kömək nə gətirirdik əmizar olmayanda? Do does. Bir də deyir, düzdür. İndi indiki zamanda nəyə gətirəcək kömək? Aha. Sonra Buradan sonra Z gəlir. Sonra da look. Buradan sonra Z gəlir. Dur, keçib bitirdən qabağa da. Hə, elə budur. Buradan sonra doğru. Bax, foto siqnalı düzdür. Yes-dən əslində yazmalı deyilsən. Mən niyə görə elə deyirəm? Do ilə yes-dədi bir yerdə olmur da axı. Yes-dədi yerinə nə yaza bilərsən məsəl üçün do-ya görə? Every. Ay sağ ol. Every day yaza bilərsən. Always yaza. Yes dedi müəllim. Yes dedi olmaq üçün gərək do did ola. Ay sağ ol. İndi özüm zamanı dəyişdirdim ki, sən sualı yazmağı öyrənsən. Every day. Every day olmasın, every sun olsun. Olar. İndi Every month. de görüm mənə. Every R-dan sonra Y, every. Y. Özü day də ayrı olur nəsə. İndi mənə qulaq as. Look at orada Z-dən sonra R yaz cümlə, əsas cümlədə. Z-dən Yes dedi də day ayrı olur. Hə, yesterday yox, every day. Sonra look-un da axırında ing yazmalısan da. Çünki bu hansından olacaq? Gələcək. Yox, ikincisi davam edəcək. İndiki davam edəcək. İndi burada lookingin altından xətt çək, ona sual var. Sakit durdu. Qalib. Look in. Baxırlar. Baxırlar. Nəyə baxırlar? Yox, baxırlar. Nə edirlər? Nə, Valla nə edirlər? Baxırlar. nə edirlər? Ha. İndi nə gələcək? Nə edirlər? What do? İndi nə gələcək? What. What. İndi what-dan burada, what-dan sonra əmzar, was, were, do, does, did bunlar gəlir. R, mənim R olur. R varsa, ay sağ ol, R gələcək də. Biz qıraqda heç nə gətirmirik bax. Sonra Z, R var imiş ki orada müəllim. Mən elə bildim yoxdur. Z, A, D. Sonra F, C, F, şey qaldaq, look qaldaq. look olur. Mən qulaq as. Ay olmadı, olmadı, sil olmadı. Look baxmaq, altına xətt çəkmisən, sən nə yazsan ki orada? Onu xəbərdir də, hə. Do, does ifadə edir. Does yox, sadəcə do. Sadəcə do. İngin haqqına girirsən. Ing də gəlməli. Doing. Haqqına niyə girdin ki? İngi də yazma. Ing yazıq sən ağamışdı yetim. Bax, ing olmasa hə, do yazacağam. Amma ing var axı orada. İncə sonra ət gəlir. Sonra cümləni olduğu kimi. At fotos every-deydi. Yazma Da yazma da bildik. Çünki bildik. marker gedir. İndi Z sual ver. Z, nədir? Burada mübtədadır. Mübtəda olduğuna görə kim olur? Aha. Sonra. Burada son verirsən, burada R olduğuna görə. Bunu biz nə gözü ilə görürdük? Hiş. Hiş isə arı Hiş, nədir? R İş. isə bizə çevirir. çevirisi. Молодец. İşdən sonra Olduğu kimi Olduğu kimi. Ondan sonra köçürəcəksən. Və sonra başlayacaq. Z yazılır. İndi mənə qulaq as. Orada arada sil. Arada sil. İngi də sil. Yuxarıda. Hə. Düzdürmü? Burada indi aşağıda da izlə lo'nu sil. Hə. İndi Z-in altına xətt çək, sual ver. 2 Aha. Z. Bunu yazdım. Sonra nə gələcək? Buradan sonra look var. Look'dan da Demə. Yox, bax mən o gətirmirsən şey. Bu əgər birinci mübtədanın altına xətt çəkəndə onları gətirmirsən. Cümləni nə edirdik? Olduğu kimi yazır. Prosta burada look var da. Look hansı zamandadır? Look müəllim indiki saat. İndiki saat, düzdürmü? İndiki sadə zamandadırsa, onu biz nə gözü ilə görürdük? Onu hiş it. Hiş it də. Gözü ilə görürdük. Look'u orada bura aşağı gətirəndə look nəyə çevriləcək avtomatik? İsə. İz niyə? İzə nə? İz. Yuxarıda əmzar var. Yuxarıda əmzar var. Yoxdur ki, aşağı gətirəndə olacaq. Xeyr. Hiş itdən sonra look gəlir, yoxsa nə gəlir? Look gəlir. Looks. Nə gəlir? Looks. S gəlir də. İndi mənim orada look yoxdur. Look'un axırında s yoxdur deyə do gətirəcək. Heç nə gətirmirsən, ha bax. Demək ki, cümlə olduğu kimi köçürdük. Hə, bu Köçüb də. Mübtədaya sual verəm də, hə. Elə bil mübtədaya sual vermirəm. Asıl cümlə olduğu kimi köçürdürsən. Hakkı yazın. İndi məsələn orada Z-dən sonra V yaz, hə, yaxşı. V yaz. Z-dən sonra W, E, R, E, V. Və Keçmişsən Z-dən bundan. hə. V yazsan. Look'un daxilində ing qoymalısan da avtomatik. I, N, G. Mütləq qoymalısan. Z-nin altına xətt çəkiləndə bu gəlir 100%. Sonra nə gələcək? Mən bu keçmiş davam edəcək. They were looking. Bu gəldi, sonra nə gələcək? Vəri voza Voza çəkir. çəkmək lazımdır. Çünki dedik ki, yuxarıda cəmdirsə, aşağıda tək olur. Yuxarıda təkdə olsa, yəni də aşağıda tək olur. Ha, eşitdinmi? Olduğu kimi. Aşağıya cəm gələ bilməz. Look, Vəssalam. Look ink. Vəssalam. Olduğu kimi köklüdürsən. Əyləş. Doğru.